Τι μάγια. Τζαμά. Αγόρδο. Σαν νύρισα. Μπιτέκα. Τζαμάμι. Το ίδιο και ο Ρίμι, το ίδιο και ο Μναγόλιο. Το ίδιο. Ιω. Σάτσιτ, σάτσιτ. Μίτι τσάτσι. Μίτι τσάτσι. Bunun oldu bu adam idi normal. Havada qaldı baş. Meditasiya edirəm. Sakit. Qardaş meditasiya sənə nəyə lazımdır? Mənim qardaşım. Aha. Toylarımız üçün, toylarımız çox olsun. Yaxşı pul qazanaq. İstəmirsən evin olsun? İstəyirəm. İstəyirsən? Onda mənə qulaq as. İstəyirsən maşının olsun? Var, yaxşı. Onda sakit ol, mənə dəymə. Qardaş, toyların yaxşı olmaq üçün səs lazımdır, gözəl səs. O da bizdə var, şükürlər olsun. Onu bilirəm, mənə demək lazım deyil onu. Klip lazımdır, klip çəkdirmək lazımdır, işlər görmək lazımdır. Bu meditasiya bizim işimizdən nə dəxli var axı? Bir də mənim qardaşım İncəsəhərdə qonaq olmaq lazımdır. Bəli, bəli, qonaq olmaq. Sən elə hər zaman İncəsəhərdə qonaqsan da. Yox, tanınmaq lazımdır ki, işlərin yaxşı olsun. Tanınmısan da artıq. Ev alasan, maşın alasan. Mənim əziz qardaşım. Axır vaxtlarda mənim qardaşıma vergi verdim. Sənin toy qiyməti var artırıram. İnşallah. Qardaş. Meqanti. Bu qalsın burada. Gedək. Başım bura. Hə. Gedək Lütfiyanın yanına görək bu nə danışır. Keçin ora. Salam ana, sabahın xeyir olsun. Bu iki yemək nədir? Bu da belə getdi ana. Cahidi. Bir də xəbərim var da. Cahidi iş başında qoyub gəlmişsiniz, hə? Görsə. Bəli. Necəsən ana? Sabahın xeyirdir, günün uğurlu olsun. Çox sağ olun. Salamlayıq tamaşaçılarımızı. Tamaşaçılarımızı salamlayırıq. Hamının sabahı xeyir olsun. Aha. Günü uğurlu olsun. Ruzulu, bərəkətli olsun. Canları sağlam. Ocaqları isti, qazanları qaynar olsun. Bəli. Amin inşallah. Qaraca qazanımız. Bəli. Bəli. Biz artıq işimizə başlayaq. Başlayaq ana, başlayaq. Nə pişir yana bu günlərim? Qoy bir Cahid gəlsin görək ki bu. Ana salam. Salam, salam. Nə oldu? Cahid. Nə oldu bala? Bu gecə nə görmüsən yuxuda ki sən belə gəlmisən? Ana, camaat yer adaları gəzir. Mən göylərdə idim ana. Neçə illik qardaşım idi ana. Normal. Ana, nə oldu buna? Nə oldu? Hə, çıxaq o bu havadan ana. Sabahınız xeyirli olsun. Sabahınız xeyir olsun. Necəsiz? Nə tərsiz? Yaxşısınız? Şükür salamatlıqda, amma səni görüb belə çaşdım. Yox, çaşmayın ana. Məndə olur belə. Yəni olur belə şeylər öyrənməli. Durub qaçmadım, meditasiya elədim uşaqlarla, gördünüz də. Görsən, hə, ona görə. Sabahlar da mən inşallah o Afrikada tayfalar var, 47-dən tayfa. O tayfalarına gəlib burada dua eləyəcəm, onların duası var. Yaxşı, onları gəlməyəcəm burada. Onların duası istəyəcəm onları. Bəli, orada zətən onların pakistanlı tübləri. Görsən ki. Ana. Bəli. Deməli, siz də bu günləri kartoşka soyursunuz. Mən də bugün kartoşka soyuram, bəli. Bu günləri yeməyimiz nədir? Bu kənd yumurtası mənim əlimdən alır. Bizim burada bugün yeməyimiz, görürsünüz, tərəvəzlər var. Düzdür. Biraz da israfçılıq olmasın deyə mən keçən dünənki verilişimizdən hazır qiymətimiz var. Bəli. Fikirləşdim ki, bu tərəvəzlərlə, bu qiymətdən nəsə hazırlayayım. Bir də toyuğun sinətini dedim, tək bu olmasın. Sinətini də qoymuşam pişməyə. Nəsə tərəvəzlərlə qarışıq bir yemək hazırlayacaq. Olsun. Hə, onu ana, da onu siz, işin gedişatında görəcəksiniz. Siz yeməyi hazırlayın, biz keçək mahnı oxuyaq. Hə, gedin mahnı. Hə. Siz elə həmişə mahnı ilə başlayın. Bəli, bəli. Bu meditasiyadır, bu nə bilim nədir, bu kartoşkadır, gül açan kartoşka. Bu, mən belə indi bir neçə fəndə belə şey görürüm. Hə, görsən ki, gül açıb da. Görsən. Yazın, artıq yayın gəlməsini bildirir, o yazın yox. Oxadan kartoşka. Ana, o bəzi görürəm ki, o internetdə də görürsən ki, xanımlar qalın qalın doğruyurlar, amma soyurlar. Hə? Soyurlar. Bəli. Bəli. Soyurlar da, hə. Bəli. Elə qalın qalın da doğruyurlar. Elə nə təcəldə doğruyurlar. Amma adamlar var, xanımlar var. Bəli. Mən onu öyrətmişdim, bax. Kartoşkanın soyulma qaydası var. Bax, görsən kartoşkanı belə, onlar qırıq-qırıq soyurlar. Mən həmişə özüm bu cür soymuşam, neçə dəfələrlə də anamın göstərmişəm. Hələ da. Uşaqlara da bu cür öyrətmişəm. Ana, biz oxuyaq, mən də gəlirəm. Gedin, yaxşı, siz oxumağınızla mən gəlirəm. Hə, hə, oxuyum, mənim ancaq oxuyaq. Bəli. Dolaşmışam gəlib tapmışam bu yani Keçə-keçə soruşmuşam Belə bir qız var o hani Keçə-keçə dolaşmışam gəlib tapmışam bu yani Keçə-keçə soruşmuşam Belə bir qız var o hani
dolaşmışam gəlib tapmışam bu yani keçə-keçə soruşmuşam elə bir qız var o hani keçə-keçə dolaşmışam gəlib tapmışam bu yani keçə-keçə soruşmuşam belə bir qız var o hani gözüm qaldı o yanda bu qız yenə Xeyirli olsun, gününüz uğurlu olsun. Xəzər TV-nin İncə Səhəri izləyən tamaşaçılar. Və günlər də artıq bir neçə gündür ki, biz saat 11-də verilişimizi başlayırıq. Düz 2-yə qədər inşallah sizlərlə olacaq. Bu belə davam eləyəcək. Və bu günlərdə evinizdə çox maraqlı qonaqlarla qonağıq. Bəli, sabahınız bir daha xeyirli olsun. Mənim qardaşım qeyd etdiyi kimi, gününüz uğurlu olsun. Bir-birinə maraqlı qonaqlar olacaq. Hələ qarşıda nələr olacaq, nələr. Sabahınız xeyirli olsun, çox dəyərli tamaşaçılar. Hər birinin ürəkdən salam edirik. Təbii ki, ilk öncə gördülər necə maraqlı bir başlayıcı meditasiyadan başlamışıq. Meditasiyon elədi. Sabah inşallah ki, Afrika tayfalarına inşallah. Allah çox sağ ol, əziz qardaşım. bu günlərdə, bax, bu gördüyünüz kimi studiyamız bəzənibdir. Bəli. Bu günləri burada ad günü qeyd olunacaq. İnşallah. Və Xəzər TV-ni kanalı dəyişmirsiniz. İncə Səhəri izləyirsiniz. Bir fincan çay götürüb bizə baxırsınız, bizə yaxın əyləşirsiniz. Bəli, Ayca, gedək anamızın yanında. Ana. Bəli. Eşitdim, İnstagramdan sizə suallar yazırlar. Bəli. Mən yox. Ana. Yazırlar. Bəli, mən onlar bir yanımı götürürüm sizin əlinizdən, ana. Bəli. Mən indi öynəyimi dəyişim ki, oxuyum sualları cavablarım. Əlbəttə ki, əlbəttə ki. Nə gözəl. Hə, onda sən oxu, mən cavab verim. Hə. Aytaş xanım yazıb. Bəli. Sabahların sultanı Lütfiyə xala, sabahınız xeyir. Mənim 24 yaşım var. Nə gözəl. Və hər gün qaynanamla sizi sevərək izləyir. Reseptləriniz də dəftərə. Yorulmuşam, dincəlim biraz. Hə, dəftərə qeyd edirik. Hər dəqiqə qaynanam mənlə zarafat edir ki, Lütfiyə xala kurs açsaydı səni yazdırardım. Şükriyə, Şəkidən Bakıya salamlar. Lütfiyə xanım. Xahiş edirəm, Reyhan kompotu da efirdə hazırlayardı. Sizi çox sevirik. Bəli, hazırlayarıq. Allah nəzərə alarıq, hazırlayarıq. Lalə. Lalə xanım. Kurs məsələsində həll eləyərik, qızım. Sən də fikir eləmə. Aha, aha, aha. Qaynanana da deyərsən ki, Allah qoysa öyrən hərə. Xahiş edirəm, uşaqları çıxardaq da buradan. Uşaqları, hə. Salam, İncə Səhəri sevərək, Lalə xanım, salam, İncə Səhər sevərək diqqətlə izlədiyim proqramdır. Dünənki efinizdə Salə xanım dedi ki, meyvələri soyuducuya qoyuram, qışda istifadə edirəm. Mən heç bunu sınamamışam. Ətraflı məlumat verərdi zəhmət olmasa. Buyurun. Bəli. Bəli, biz çoxdandır, xanım, əvvəlcə salamlayıram. Biz çoxdandır bu cür eləyirik. Meyvələri əvvəlcə yuyuruq, təmizləyirik. Sonra onu qoyuruq, süzülür, yəni tam sulu olmur, quruyur. Suyu süzüləndən sonra o plastmas qablara yığıb, onları soyuducunun buzluq gözünə yığırıq. Çox gözəl qalır. İlin hansı fəslində nə vaxtsa istəyəndə çıxartıb işlədə bilirsiniz. Zülfiyə xanım yazır. Bəli. Orada necə maraqlı? Zülfiyə xanım, Lütfiyə xanım. Hə. Zülfiyə xanım yazır ki, Lütfiyə xanım salam. Hər yeməyi bişirirəm, bir dənə doğğanı çürüdürəm. Çürüdürsünüz, yolu bax, Lütfiyə anadadır. Sizin qızıl qaydanız nədir?
Ben, benim kızıl qaydam odur. Birinci doğğanı hazırlayanda ona duz atmırıq. Çünkü ayranını çox adam duz atır. İkinci mütləq qazanda taxta qaşıqla istifadə eləməlisən. Taxta qaşıq da doğğa qazanının içində olmalıdır. Bir də mən bir dəfə gidmişəm sizə, çox qızlarımızda, elə iş yoldaşlarımızda hamısı bunu öyrəniblər. Mən əvvəlcə düyü, yumurta, 2 qaşıq un, 1-2 qaşıq qatıq. Bunu çalıram tam. Çalandan sonra üstünə qatığı əlavə eləyib yenə onu çalıram. Sonra qatığa görə də suyu əlavə eləyirsən. Əgər məsələn bir balon eləyirsənsə, onun yarısından biraz az su əlavə eləyib qarışdırırsan. Qoyursan peçin üstünə. Onda çox tələb olunmur ki, taxta qaşığı olsa içərisində. Çox tələb olunmur qarışdırmaq. Bir də biraz vam xotta qoymalısan. Bəli. Əgər gür xotta qoyarsansa, qazanın dibinə düyülər yatır. Onda tez yanar, dibi çürüyə bilər. Aha, Sevda xanım yazır. Salam Lütfiyə xanım, hər gün sizi sevərək izləyirəm, məsləhətlərinizdən faydalanıram. Sizə belə bir sual vermək istəyirəm. Bəli. Əncir mürəbbəsinin xarlanmaması üçün nə etmək lazımdır? Əncir mürəbbəsi bilirsiniz, əncir çox şirindir. Mən onu keçən dəfə mürəbbə pişirəndə də əlavə etdim. 1 kiloya 800 qram şəkər əlavə eləyirsiniz. Bir də əncirin içi bişməyi üçün ona suyuna da nəzarət edirsiniz. Elə bir 1 kilo əncirə 1 stakan su əlavə eləyirsiniz. Ya stakan yarım. O qaynayanda tam əncirin bişmək məqamı odur ki, sarı köpük üzə çıxanda onda söndürürsən. Əgər çox qaynatsan, onda xarlayar. Sarı köpüklə qaynayan kimi söndürmək lazımdır. Bir də ki, başqa meyvələrdə indi xanımlar eləyir, biraz limon əlavə eləyirlər, limon suyu, amma mən eləmirəm. Elə sarı köpüyə çatanda tez götürürəm, onda da olmur. Bir də şəkərinə nəzarət eləyin. Deməli, Gülnarə xanım sizə salam göndərir və sizi salamlayıb və deyir ki, Lütfiyə xala, salam, mənim 20 yaşım var, 3 ayda evliyəm. Yeməkləri çox vaxtı duzlu pişirəm. Bilmək istəyirdim, yeməyə duzlu çox olsa nə edim? Amma bir şey deyim də, siz yoldaşınızı çox sevirsiniz, ona görə duzlu eləyirsiniz. Yox, yeməyin sulu yeməkdirsə, çox duzludursa, gördün duzludur, təzə adi kartoşkanı soy, çiğ kartoşka, məsələn, supdur, duzludur, çiğ kartoşkanı soy, qazanın içinə əlavə elə, bir xeyli qalsın. Əgər yeməyin çoxdursa, 2 dənə kartoşka əlavə elə. O yeməyi çəkəndə həmən kartoşkaları çıxar, o onun duzunu yığır. Aha, Yeganə xanım sizi salamlayır. Lütfiyə xanım, hər səhər qızıl məsləhətləriniz üçün çox sağ olun. Sualım var ki, ət gecmişəndə nəsə etmək olar ki, yoxsa oturub pişməyini gözləməliyəm? Yox, ətə çox başqa əlavələr eləyirlər, onun dadına ziyandır. Ətin pişməyi üçün suyunu qaydasında qoymalısan, bir də gür xodda olmaz. Vam xodda qoymalısan qapağı ilə, o parı ilə bişməlidir. Bəli. Əgər yağlı ətdirsə, yağlı ətdirsə, o normal bişəcək. Yox, gördünüz ətiniz yağsızdırsa, onda ona bir qaşıq duru yağ əlavə eləyin. Mən bunu kartoşkada da demişdim sizə pürədə. Duru yağı əlavə eləyin ki, qaynayanda su buxarlanmasın, o bişirsin. Aha, Murad bəy. Bəli. İndi elə bir Murad bəy mənəm, sizdən söhbət edirəm. Lütfiyə bacı, necəsiniz? Sağ ol. Yaxşı olun. Mənim 50 yaşım var. Mənim 50 yaşım var. Hər gün mütləq sizi izləyirəm. Çox sağ olun. Yeməyinizin görüşündən necə dadlı olduğu bilinir. Bir sual verim sizə. Buyur. Başlıların soğan suyu var da. Bəli, var. Pişirmişəm. Onu necə pişirirlər? Onu pişirmişik də soğan bozbaşı, soğan suyu deyirlər. Deməli, soğanı qovururlar. Amma mən bir dəfə pişirdim, soğanı qovurmadım. Yəni, necə qovurdum, Amma ona biraz su, əvvəl soğanı yağla hazır qoyuruq qovrulmağa, yəni qızarmağa. O qızarmağa qoymuram onu, biraz ona su əlavə eləyirəm, bir də duz. Soğan tam ölür, həm bişir, tam da ölür. Ondan sonra onu suyuna əlavə eləyirəm biraz, sonra kartoşkasını, bir də lobya da bişiririk, lobya da vurulmaq lazımdır soğan bozbaşına. Lobyasını da bişiririk, onu da əlavə eləyirik. Ondan sonra axırda ona yumurta vururuq, nanə və yaxud keşniş, nanə ilə keşniş də vura bilərsiniz. Keşniş olmayan vaxtı boş nanə də vurmaq olur. Qızıl qaydalar. Suyunu az eləməlisiniz. Onun kartoşkası biraz çox olur, suyu az olur. Amma mən onu bişirəndə soğanı itirirəm içərisində. Səidə Sultan sizə sualı var. Buyur. Səidə xanım. Bəli, bəli. Buyur. Lütfiyə xala, yuxa ilə qazmaq necə hazırlayırsınız? Efirdə hazırlayardınız daha. Eləyərik, Allah qoysa. Hazırlayardınız. Onu da bir yumurta, 2 stakan un, biraz yağ, duz, sarı kök qarışdırırıq, bir yaxşı yağlı xəmir
hazırlayırıq. Ondan sonra onu yayırıq qazanın içinə, yağ əlavə eləyirik, yayırıq. Sonra onu kəsirik. İstəyirsən yumru stakandan kəsirsən, istəyirsən paxlava şəklində kəsirsən. Ondan sonra düyümüzü əlavə eləyirik üstünə. Qazmağımız pişəndən sonra gözəl çıxır. Ana, suallar çoxdur. Hə. Maşallah. Maşallah. Hə. Yəni gözləyməsin də. Onlar elə. Hərdən vaxtımız olanda. Hə. Ya sizin o ləhcə ilə dedim də. Hə. Maşallah, nə gözəlim. Qaritim bu gündür, mən bir süperim. Nə günəş yakartım evdənə ateşim. Yok bedenimle de eşim. Tutu tutu maşallah. Nazar denizi inşallah. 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 Tutu tutu maşallah ne güzelim. Karetim bugün dünden de süperim. Ne güneş yakartım evdene ateşim. Yok benzerimle de eşim. Tutu tutu maşallah ne güzelim. Karetim bugün dünden de süperim. Ne güneş yakartım evdene ateşim. Yok benzerimle de eşim. Ayna ayna söyleme bana. Biliyorum nefesini yorma boşu boşuna. Ay maşallah, tütü maşallah, biz elə bir güzgüdür. Yox, yox, bu sərinlədicidir canım. Sabahınız xeyir olsun, xoş gördük sizi. Ay bizi gözləyənlər, ay bizi izləyənlər, ay bizim üçün darıxanlar. Bilirsiniz də, biz sizi çox sevirik. Xoşuma gəlir sən ana, gözümə girir sən ana, xoşum gəlir səndən. Sabahın xeyir olsun, ay sabahların sultanı. Sağ ol ana. Anamı da biraz sərinlədim, bəli. Mən yoxam yadınızdan ha, çıxıb. Müsalə sərinləşdirəcək. Ya, bayaq ilişmə camaq. Və mən... Eşittim burada işler görürsen, oyun çıkardır zaten. O sehirli halatta değil. Sehirli halatta xan deyir. Gör benim sarayımı ne güne koyuyorlar. Sen benim sarayımda neler eləmsən. Boşu çıkın. Sarayda neyini idi? Bak sarayda kimin istiyor toyunu artırıram, azaldıram, qabağa verirəm. Gəlmişəm, görürəm qalma olacağım. Bir ev alıram, bir nev maşını alıram, meditasiya eləyirim. Başa düşməm, sən o giyirmə falçılar kimi adam yığırsan. Yox, o falçılıq deyil. O falçılıq deyil. Sadəcə olaraq mənim istəklərimdir. Mən bir dənə belə eləyəndə, mən qardaşıma bir dənə ev həll edirəm, bir nev maşın. Kimisə toyunu artırıram, azaldıram, bu biləsiniz də. 25 gələ bilərlər. İndi oturmuşdum oradan, baxırdım onsuz da sənə, onları gördüm, eşitdim. Amma mənə maraqlı olan tərəfi, o siyahıda mən var idim ya yox, inan ki yox idim. O siyahıda birinci siz idiniz, niyə? Mən görmədim. Mümkün deyil, inandın artıq. Bax, deməyə bax, o siyahıda... Səmimidir öyle, səmimilik gəlmir. O siyahıda birinci siz idiniz, niyə? Mən hiss elədim ki, maşınımızı dəyişmək istəyirsiniz. Ayda, ayda, haradan bildin? Bəs mən bilirəm, bax olaraq. Artıq psikoloji bir durum. Yox, yox, yox. Yox, yox. Bilirsən ki, vaxtıdır. Yox, yox. Mən sizə söz deyirəm, mən deyirəm sizin maşınızı... Özə maşın işi ilə məşğul olaraq. Mən deyirəm sizin maşını dəyişmək istəyirsiniz. Mən ona görə dedim ki, elə Salə xanım ən çox nə... Hansı gözəl maşını sürə bilər, arzuladığı nədir? Dedim, özü ilə sonra söhbət edəcəm onu. Deyəcəm, bax, siz bunu alacaqsınız. Bir də ki, keçən dəfə balayəli deyib, sən oradan tutmuşsan. Yox, yox, yox. Onda bir dənə düzüb qoşa bilərsən, təzdəşdim biraz. Bir həftəyə. Heç nə demirəm. Bir həftə özün göstərəcək. Belə falçılar var. Bir həftəyə özün göstərəcək. Olmasa gəl, mən bunu qoyuram qırağa bu işi. Biz bugün ləzzətlər hazırlayırıq. İstəyirəm, sözümüzü kəsirəm. Bax, bu bəzənməni görürsünüz də burada. Sən bilmirsən, düz bir ay sonra, bugünkü gün mənim ad günümdür. Ona görə indinə hazırlaşıq. İndinə hazırlaşıq.
Qopdu məlim mənim, hansı ki o havaya uçurdum, oturacağım var idi. O dekor, o dekora görə də atmosfer rəhbərin təşəkkürümüzü bildiririk. Çox təşəkkür edirik. Çox sağ olun ki bizimlə oldunuz, vaxtınızı bizə ayırdınız. Təşəkkür edirəm. Nə vaxt tədbir lazım, tədbirlərdə yəni dekor falan lazım olsa gedirsiniz atmosfer şirkətinə və oradan dekorla bağlı stullar, qəşəng o qədər şeylər, gözəl şeylər var ki, orada dekor xidmətini təmin edirlər. Bəli, təmin edirlər. Salih xanım, belə Cahid kimi göydə qalmaq istəsəz, o da təşkil eləyirlər. Sabah hindu tayfaları kimi gələcəm, özüm burada meditasiya edəcəm. Hakim vəziyyətdir bəs. Elə gələcəm. Buna görə də Xuraman xanıma dərin təşəkkürümüzü bildiririk. Bəli, bizim hər zaman dekorumuzu Xuraman xanım özü şəxsən kollektivi ilə bizim dekor heyəti ilə bərabər hazırlayır. Bu güllü çiçəkli ab-havamız bugün niyə belə bəzəkli düzəkliyik? Özü də ki, bir-birimizdən xəbərsiz hamımız bəmbəyazıq, ağlara, mavilərə bürünmüşük. Bu bir başqa özəllikdir. Bizim çox dəyərli, çox əziz, gözəl xanım xatın və zərif bir qızımız var. Şov biznesin dəcəlidir, şov biznesin küskünüdür, şov biznesin əhval ruhiyyəlisidir, şov biznesin çılğınıdır. Çünki o bir əkizlər bürcüdür. Aysel Əlizadənin bugün doğum günüdür və o doğum gününü bizimlə qeyd edir. Xoş gəldin, gözəlim. Aysel, xoş gəlin. Yola gedim mən. Aysel, xoş gəlin sən. Çox sağ olun.
Vay. Alt günün şal günün mübarekti mübarek. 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 Doğumluğun mübarek gözəlim. Çok sağ ol Rəm. Sağlıqlı, gözəl. Arzularının gerçəkləşəcəyi bir yaş olsun sənin üçün. İnşallah. İnşallah. Axşam zaten yanındayıq. Dedim elə səhəri də məndən açasam. Mütləq, mütləq. Çok sağ ol Rəm. Diqqətinizə görə çox-çox təşəkkür edirəm. Xəzər TV-nin bütün kollektivinə, rəhbərlik başda olmaqla, hər kəsə çox-çox təşəkkür edirəm. Və ələ xüsus mən də ağ giymişəm. Gəlirəm, görürüm, sən də ağ giymişsən. Ağda bəzərmişik. Şanlarımız da ağdır. Və bizim, bax, bu gözəl musiqiçilərimiz də ağ giyinibdir. Cahan özəl hazırlaşıb, etib, Arselin ad günüdür. Hə, yəni, nəsə var burada. Və qonaqlarımız da bu arada ağ giyinib. Nə bilim, valla, bu nə deməkdir, bu inşallah ağ günə çıxaq, özə bu ağ sərdişərli olsun. Ağ gəlinlikdə bu inşallah, sən inşallah. İnşallah, inşallah. Tamaşaçılar da salamlayıram, bizi izləyən tamaşaçılarımız da. Buyur əzizim, xoş gəldin, əyləş. Və bugün Aysel'in doğum günündə dostları olacaq, sənət aləmində onunla... Belə deyək də, səmimi münasibəti olan, çox istədiyi, Aysel'i çox istəyənlər olacaq və mən hamımızın dostu olan əzizimiz, çox dəyərli musiqi və keyfiyyətli işlərini təqdim eləyən bizim Ceyhun qalamızı hər zaman fərqli, hər zaman özünə məxsus Ceyhun qalanı dəvət eləyirəm. Xoş gəldin, əziz dostum! Səni gözlərinlə, xoş səzlərinlə xatırlaram. Hər axşam sənin səsin duymasam canım yatmaram. Danışızımdan bir də özümdən çox darıxıram. Darıxıram bir də səni arzularam. Səni gözlərinlə, xoş səzlərinlə xatırlaram. Hər axşam sənin səsin duymasam canım yatmaram. Özündən bir də özündən çox darıxıram. Darıxıram təkcə səni arzularam. Dünyama bir sabah sən xoş gəldin. Dəyişdin həyatın dindi sevgin. Qəlbimin sirrini sənlə böldüm. Sevgi nədir? Sabah sen hoş geldin, değişti hayatım, dindi sevgim. Kalbimin sırrını senle böldüm, sevgi nedir? Gözlərinlə, xoş səslərinlə xatırlaram. Hər axşam sənin səsin duymasın danış özündən, bir də özündən çox darıxıram. Darıxıram, təkcə səni arzularam. Dünyama bir sabah sən xoş gəldin. Dəyişdi həyatın dindi sevgi. Sevgi nedir, indi bildim. Dünyama bir sabah sen hoş geldin. Değişti hayatım, dindi sevgim. Kalbimin sırrını senle böldüm. Sevgi nedir, indi bildim. Bir
Ay çok teşekkür ederim. Çok sağ olun. Çok sağ olun. Sabahınız hayır olsun. Benim aziz dostum, güzel Aysel'in ad gününe tesadüf edip ne vaxtdan da gelmirdim misali. Bəli, çok sağ olun ki değerli aziz dostumun bu doğum gününe davet ettiniz. Her il Aysel öz ad gününde ne zaman ki dostlarıyla birlikte qeyd edir, məni də dəvət edir və bilir ki, bugün bizdə də ad günü var. Ona görə oğlunun. Ona görə məni Allah saxlasın. Bəli, anlayışlı ilk dəfə bir yaşı olanda Aysel böyük ad günü eləyirdi. Demək olar restoranın bütün həyətini bağlamışdı. Belə də hazırlaşmışdı. Mən də bir yaş eləyirdim. Aysel mənə deyir, Ceyhun gözlüyüm, deyirəm ki, Aysel, bəs mən də oğlumun ad gündür. Sonra şəkillərə baxırıq, deyir, sənin xəbərin var, sənin ad gündə müğəllər çıxıb bura gəlirlər. Təbii ki. Amma çox gözəl oldu, bu il böyük ad gün qeyd eləmirəm. Amma bax, bugün, yəni sən qismətlə, bugün mən iştirak elədim. Önəmli olan bir məsələ var ki, təşəkkür məməzim. Bir məsələ var ki, mən bunu bütün dostlarımın ad günündə qeyd eləyirəm ki, hər il insanın ad günündə yeni-yeni insanlar daxil olur onun həyatına. Sən həyatına daxil olan insanlar sənə uğur gətirsin. Bizim həyatımıza daxil olan insanlar, ömrümüzə, günümüzə şərik olan insanlar bizə uğur gətirsin. Dünənlərim, dünən biz Visalə ilə böyük möhtəşəm toydaydıq. Eldəniz qardaşımın, Məmmədov Eldəniz, əziz qardaşımızın, qız övladının toyudur. Allah can sağlığı versin, qız balasını qorusun. Mən təbrik etmək istəyirəm Eldənizi. Zaten bütün təbriklərimi, dualarımı, xoş sözlərimi dünən təqdim etdim və təşəkkürümü bildirirəm ki, bu qədər gözəl bir ailə məclisinə, dost məclisinə, çox belə gözəl ortama məni məclisi idarə edici olaraq dəvət etmişdi. Möhtəşəm bir gecə idi, həqiqətən. Düşünün ki, bu gecədə hər şey var idi. Muğam ifaları öz yerində, estrada öz yerində, pop öz yerində, caz öz yerində. O qədər dəyərli sənət nümayəndələri çıxış etdi ki, səliqəli və çox gözəl bir məclisimiz keçdi. Allah Nəzrin qızımızı Kamran bəyimizdə xoşbəxt etsin. İnşallah hələ gəlin köçmür, ayın 18-i gəlin köçəcək Nəzrinimiz. Bütün qızlarımız, bütün subaylarımız xoşbəxt olsun, sevdiyinə, yarına qovuşsun, gözəl ailə, Azərbaycanımızın sevgi üzərində təməli qoyulmuş ailələrinin sayı çox olsun ki, gözəl ailələr və bu ailələrin də barı, nübarı, gözəl balalar dünyaya gəlsin. Bir daha təbrik edirəm əziz dostumu. Aysel, sən üçün olsun mənim gözəlim. İnşallah bütün ürəyim, subaylarımıza inşallah qismət olsun. Bizim heyətimizdə olan bütün subaylara qismət olsun. O Ayselimə qismət olsun, Mahoya qismət olsun, xanım sənə qismət olsun inşallah. İnşallah. Yaşar sənə qismət olsun dedilər oradan. Fidan sənə qismət subaylarımız olsun. Maşallah, subaylar çoxdur. Mən hiç bilmirdim nə qədər subayımız var. O arxada bəziləri də var. Belə bax görəm mənə də deyəcək belə. Mənə də deyəcək, mənə də deyəcək. Yox, sizin qatar getdi daha. Və mən doğrudan da gözəl bir gecə yaşadım. Eyni zamanda çox həssas məqam idi. O Eldənizin həyəcanı hər zaman səhnələrdə belə şadraq olan bir insan və öz övladının toyunda o qədər həssas, o qədər həyəcanlı, eyni zamanda məsuliyyətli bir gün. Çox təşəkkür edirəm dünənki gecədə iştirak eləyən elə sənət adamlarına da Eldənizin adından. Səhər tezdən də adam biz oradan 3-də çıxmışıq. Hələ məclis davam eləyirdi. Dedim Eldəniz, mən səhər efirdəyəm, qurban olum. Mənə bir şərait yaradın, qaçım. Yəni dedim heç olmasa gəlim çatım ki, 1-2 saat, 3 saat yatım, səhər efirə çatım. Davam eləyib gecə neçəyə kimi səhər də Eldənizlə Ziyama xaricə artıq toyları var idi, getdilər.
gördüm havalimanından paylaşım eləmişdilər ki, artıq biz getdik. Bax, budur sənət aləminin işi. Bu yaxınlarda Elnarə xanım övladına toy eləyəcək. Sənət camiəsi ilə eləyəcək. O da oradaydı. Hamı, yəni gözəl, səmimi bir gecə idi. Və biz davam eləyək. Bugün Ayseli təbrikə, dediyim kimi çox sənət dostları gəlib. Sırada kim var? İndi onu deyəcəm sizə. İllər öncə bir duet ortağın oldu və bu duetiniz maraqla qarşılandı. Çünki duet ortağının belə deyək də sənəti, əhval ruhiyyəsi, oxuduğu mahnı janrı çox dəlalət eləyir insanın yaradıcılığına ki, kimi seçirsən, necə bir insanı seçirsən və sizdə çox gözəl alındı, uyğunlaşdı dinamikanız, əhval ruhiyyəniz, o gəncliyə olan çağırışınız. Ona görə də istədik ki, bugün o da proqramımızda olsun. Studiyamıza buyursun Fərid Əminov, rapper Qurt. Kimi berk vururam, zaman içir mest olurum.
Allah, sizə gözəl gün arzuluyuruq və biz qurdu salamlayırıq. Fərid, xoş gəldin. Səfa gətirdin. Təşəkkür edirəm, çox sağ olun, minnətdaram. Hər kəsə salamlayıram. Bugün Azər xanımın da ad günüdür. Ürəkdən təbrik edirəm. Çox sağ ol, əzizim. Mən həmişə bu sözü sevirəm. Ürəyində nə arzun varsa onu mən sənə arzu edirəm. Çox sağ ol, əzizim. Təşəkkür edirəm. Sizə ürəkdən salamlayıram. Əleyküm əsəlam. Görmək xoş oldu. Mənə də çox xoş oldu. Təşəkkür edirəm dəvətinizə görə və belə gözəl özəl gündə dəvət eləmişsiniz. Çox sağ olun. Bibi salam, ay bibi. Sənə qurban olaram. Gəlbim başı qarşı yemək hazırlayır. Hələ dünən mənə deyirlər ki, nə bişirirsin sən? Bibi deyir ki, nə bişirim Aysel'in arzusu. Hə, mama deyir, soruş gör Aysel'də nə istəyirsin, mənim vaxtım yoxdur. Özün sorun. Mən də dedim ki, valla bibi mənə nə pişirsən? Sağ olsun, əllərindən öpürəm. Allah haqqı doğrudan deyirəm. Bizim prodüserimiz Mehri, mahumuz dedi ki, Aysel deyir ki, bibi nə bişir, mənim haqqım nədir deyim nə bişirsin? Dedim, sağ olsun, bana öyrətdiyim kimi aparır özün. Bəli. Mən əllərindən öpürəm çox. Amma bilirəm ki, dadlı yemək bişirir amma yenə də ağır yemək seçib özdə mənim üçün. Sən bu qəşəb fərqli bir şeydir. Heç kimdə olmayan bir şeydir. Heç kimdə olmayan bir şeydir. Yəni indiyə qədər yemədiyim bir şey olacaq. Səni dünyaya gətiribdir. Heç kimdə olmayan bir şeydir. Bəli. Ay, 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 ay. Bəli. Fırran, fırran, dolanın başına. Dolanın başına. Bu studiyan fırranır. Studiyan fırranır. Ay, xoşum gəldi bu sözdən. Axşam hamıdan axırda gedəcəm evə, biləsən. Getmə. Qalaram restoranda. Oradan da bizə gedək. Xoşum gəlir bax belə sözlərinə. Sən də qurdu gördün, getdin eynək taxdın. Nə məsələdir? Mən taxdım. Gördün qurdu taxır, mən də taxım. Xeyr ola, dedin görəsən o dünyaya necə baxır? Qonşuda var, məndə nəyi yoxdur. Yox, onun səbəbi var da. Sən niyə səbəbsiz niyə taxırsan ki? Yox, mən səbəbimi taxıram. Yaxşı, sənin səbəbin nədir, niyə taxsan? Mən adətən səhər verilişlərinə çox nadir hallarda gəlirəm. Çünki nəyə görə? Çünki biz gecəyə kimi işləyirik. Səhər də gözlər belə. Ona görə aski. Dinliklərinizi. Hə, də yox deyə, yox deyə yenə də o adam. Sələ, gələn səfərdən biz də açıq ilə çıxaq. Hə, valla. Valla, bir üstünü salıb bir saat yatmışam. Sələ, əziyyət çəkib, make-up eləmərəm. Elə bir eynəyi geyinib gələrəm bura. Elə yaxşı olardı. Sizə yaxşını make-up eləyə bilirsə, biz eləyə bilmir yaxı. Kişilər də eləsin. Həvəsim də yoxdur eləməyə. Heç sevmirəm deyim make-up eləməyə. Yox. Amma efir təbii ki mədəniyyəti, efir sərhədləri var ki, mütləq onu qorumalı. Sən də səliqəli, səhmanlı çıxmalısan tamaşaçının qarşısına. Hə, incə səhərin bax belə rubrikaları mütləq ki olmalıdır. Bu bizim özümüzə məxsusluğumuzdur və fərqliyik, özəllik. Çünki hər qonağa özəl rubrika, özəl oyun hazırlayırıq. Aysel, bu masa sənin üçün hazırlanır. Hə? Nə dedin? De mikrofonu üzüdüm. Adını çək. Deməli, bu masada nələr var? Görürsünüz, şam var və hədiyələr var. Bu fincan var, Xəzər loqalı. Hər zaman Xəzərdə olasan. Və burada balaca qız uşaqları üçün ayıcıq var.
Və çiçəklər var, hamı bilir ki, bu çiçəkləri nə zaman qızlar əlində tutur. Gəlin gedəsən inşallah. Və burada balaca bir bəbəş paltarı var. Bu il balan olsun inşallah, barın olsun. Və burada bir tac var. Sənətində taclı müğənni olasan inşallah. Bu da isə aynadır, güzgüdür. Bütün keçənlərə, gedənlərə, arxada qalanlara elə güzgüdən baxıb sağ-salamat deyəsən. Gözəlliyinə baxarsan, qoruyasan hər zaman. Deməli, bax bu hədiyələrin hamısı sənin ola bilər əslində, amma iki dostunu sınayacaqsan, Ceyhun və Fərid Qurt. İkisini birini seçəcəksən də, yəni ikisindən birini seçim etmək şansın var. Biri gələcək, bax bir tərəfdən buradan başlayacaq, şamları üfürəcək söndürmək üçün. Hara qədər şam söndü, o hədiyələrin hamısı sənin olacaq. Bir nəfəsə də amma. Amma bir nəfəsə. Bəli. Burada nə oyun oynayır? Ayşel oynayır. Şamı biz söndürürüz. Siz onun üçün hədiyə qazanacaq. Mənim nəfəsim çatmaz ora qədər, sən deyirsən. Ayşel üfləsə bəlkəm 3 dənə şamı söndürə bilər. Və sən? Mən üfləsəm hamısını söndürə bilərəm. Elə ona görə də səni seçdim məncə. Və Fərid neçə şam söndürər səncə? Bir nəfər olamalıdır. Maşallah, səs diapazonu, diafragması geniş olan kimdir, onu seçəcəksən. Bəlkə böyləsin nədir? Ekidi, bekidi bilmirəm, bu anədir. Kimə düşdü? Püşkətsin. Hə, hara qədər söndü, söndü də. Mən düşünürəm ki, bu tərəfdən başlamaq lazımdır, nəyə görə? Üçüncü ailə qurmaq, o çiçək buradadır. Onlar da qalanlar da hamısı olur. Ondan sonra mütləq olacaq. Onda buradan başlayırıq. Ceyhun, Ayşel, özün sən burada durmalısın. Hə, Ceyhun, bir nəfəsə. Bir nəfəsə. Elə bir nəfəs ki, posu hazırlamaqsan. Bax, Ceyhun, gülü ver mənə. O gülü ver mənə. Görürsən necə ürəkli. Dediyi kimi. Gülü... Ay, maşallah. Bir dənə varzalı ilə Allah xoşbəxt eləsin səni. Sən xoşbəxt olasın. Deyil. Əslində, dostlar, çox sağ olun, mənim əzizlərim. Deyir ki, adamın əli yüngül olmalıdır, niyyəti yüngül olmalıdır, nəfsi gözəl olmalıdır. Ən sidq ürəkdən, ümumiyyətlə, Aysel başda olmaqla, bütün bizim musiqi camiyəsində olan subay xanımlarımız hamısı öz xoşbəxtliyinə qovuşsun. Xoş niyyətimizi. Gəlib sizin toyunuzda göstərəyim. Sən çox ürəkdə niyyət elədin və niyyətin də qəbul olundu. Qəbul olundu. İnşallah görəyim. Buradakı subaylar yığışını atıram gülü. Hələ bir deyən özün çat sonra. Minməmişdir ürək bu. Bax, ona görə belədir. Ürək açıqlığımdan başa düşürsən. O, arxı keçməmiş hop deyənlərdən deyə deyən bir qız. Səni hələ yola salaq, sonra gerisinə baxarıq. Və çox təşəkkür edirik, doğrudan da Ceyhun özü gəldi duranda orada, dedi ki, oradan başlayayım ki, o gülü Aysel'ə verim. Hamımızın istəyidi, arzusudur, inşallah düşərli olsun sənin üçün bu il, uğurlu olsun. Və biz mətbəxtəyik, istəyirəm mətbəxtə bir mamadan xəbərdar olun, vəziyyət necədir, nə yerdədir, bir ondan mama bizi halə eləsin, görək. Bugün, bəli, tərəvəzli, mən bayaq dedim ki, tərəvəzlərdən istifadə edəcəyik. Həm ət, həm də toyuq filesindən qarışıq, ayrı. Yəni, əti ayrı, toyuq filesindən hazırlanan ayrı kətletlər edəcəyik. Tərəvəzlərlə əti ayrı qatıb kətlet edəcəyik, toyuğu da ayrı qatıb kətlet edəcəyik. Fərqli bir yemək olacaq, fərqli bir dad olacaq. Buna görə balqar biberi ilə babadımcanı burada qovururam, qızardıram tam adi kərə yağında. Sonra hərəsinin içinə əlavə edəcəm. Ondan sonra kartoşka püre hazırlamışam. Bu püredən də hər ikisini əlavə edəcəm. Sonra file, bir də ki, bu ət, yumurta. Un, sonra kətlet hazır. Aha, o zaman içlik hazır olsun. Tam hazırlama prosesindəki hansını mütləq göstərməliyik xanımlarımız.
xəbərdar olsun. O zaman mən yaxınlaşacağım ki, onu təqdim eləyək, qızlarımız xəbərdar olsunlar. Sponsor vaxtımızı edə bilərikmi, Fəridə xanım? Hə, qonağımızı dəvət edirik. Aysel, növbəti qonağımız gəldi, səni təbrikəm. Gəlsin. Maşallah, onu elə əlində ovucunda böyümüsən sən. Hə, o gənc qız hər yerdə deyirəm demə də, ay bacı, onu demə, deyirsən yaşlıq artırırsan, demə o sözü. Yo, yo, əsas odur ki, yaş artsa da gözəlliyini. Gözəl, çünki onun ruhu cavandır. Bəli, onu qoruyub saxlaya biləsən. Ki, yaşı da nədir ki, gəncdir. Ruhu cavan olsun. Ansamblimizdən və Cahan qrupundan xahiş edəcəm ki, bu gözəl xanımımızı qarşılamaq üçün dəstək olsunlar. Ölkənin ən gözəl rəqqasəsi. Ölkənin ən zərif rəqqasəsi, ən yufqa ürəklisi, maşallah, maşallah, xınalar kraliçasıdır. Fatimə Fətəliyeva gəlir bizə qona. Ön sözünə incə bel oynasın, ah üzünə, üzündə tel oynasın. Ay qız sən oyna, incə bel oynasın, ah üzünə, üzündə tel oynasın. Ay Zələdiyə getdi. Sınan şey döyürdü, sən can. İnanırsınız, bunu necə seçmişəmsə bir Allah bilir. İnşallah. Sabahınız xeyir. Yalan da danışa bilmirəm, Edyan. Yalan da danışa bilmirəm, uşaqlar necəsiz? Mama qurban. Ay mama qurban, gəl sən bir maç iləyim. Ay mama qurban, boyuna. Qamətinə Mikrofonu dəyişin, nə verin mikrofonu ona? Canlı mikrofonu Gəlib dostlar, tanışlar Aysel xanımın ad gününə Gəlib dostlar Bir yerdə Ay maman qurban boyuna, qamətinə boyuna Ay maman qurban boyuna, qamətinə boyuna Gəlib dostlar, tanışlar sənin ad gününə Gəlib dostlar, tanışlar sənin gözəl ad gününə Papan qurban, maman qurban, ay papan qurban boyuna Ay maman qurban, ay papan qurban Aysel xanımın ad gününə Gəlib dostlar, tanışlar Aysel xanımın ad gününə Can, səni təbrik edirəm İnşallah toyunu oxuyarsan, ay Ceyhun İnşallah Hoş gəldin, Paca O günosik yevan, belə bəyaz giyimisən O günosik gəlinliyi giyimisən Yandıq, yaşıqlı, belə bəy olsun İçirsiniz Hə, o biri mikrofonumuzu al zəhmət olmasa Hoş gəldin əziz, səfa gətirdin Məclis mənliydi Hə, mən gedə bilərəm Fatımə Necəsən? Sən gəl səhirləş, mən aparım Allah Allah, dünəndən yorğunam Keyfin halın necədir? Çox darıxmışdım Maşallah, biz də Sən üçün darıxmışdım Ananın əllərindən öpürəm Baxıram verir sizə. Hədi gözəl anamızı salamlayıram burada. Öz reytingini saxlayıb, qoruyub. Və həqiqətən də komandamızda hər zaman məni yaddaşlardan silmir, dəvət edirlər. Amma çox qaşa-qaşda olurum və səhər tezdən durmaq mənim üçün doğrudandır. Yəni, tək mənim üçün yox, çox sənətdə olan insanlar mənə başa düşəcək, çətindir. Amma mən bu günləri həm... Siz bilirsən, səhər xətirə və dünyalar qədər istəyirəm. Həm mənim Maho, öpürəm səni, bağırma basıram və Aysel haqqında, nə bilim, o qədər sözlər, yəni veriliş geri 3-4 saatlik olsun. Elə 3 saatdir, arad olun. Bizim günlərimiz o qədər gözəl keçib, o qədər, yəni əsasən də, bilirsiniz, uşaqlıqda keçən o bütün o hadisələr hər bir insan üçün bir dünyadır. Özəl xatirələr. Bəli, və elə bir şeylər var ki, onları heç vaxt yaddaşdan silmək olmur. Biz böyüyə-böyüyə artıq hər şeyi başa düşə, bugünkü gündə
görürsünüz ki necədir, insanlar bir-birindən daha da belə qaçır, insanlar daha da təkliyi istəyir. Amma qabaq elə şeylər yox idi və onun üçün də bizi çox şeylər bağlayır. Doğrudur. Və mən Aysel'in anasını öpürəm, Səmaya xanımı. Allah ona can sağlığı versin. Çünki onun çox gözəl, ağıllı, tərbiyəli, yerini bilən övladları var. Və Aysel də maşallah olsun ki, həqiqətən də baxmayaraq, çox zərbələr oldu, amma çox güclü qızdır və mən onun gələcəyində, yəni ürəkdən onu arzu edirəm, çünki o ona layiqdir. Həm xanım kimi xanımdır, evdar xanımdır. Yəni mən onun bu yaxında evində oldum və mən doğrudan da dedim ki, sənə halaldı. Səmaya xala, sizə halaldı ki, yeməklər bir cür deyirdi, bir neçə cür yeməklər var idi. Yəni, sizi dəvət eləmir qonaq. Və evin təmizliyi, evin, yəni hər bir şey yerində olmağı. Restoranı neynirəm, evə istəyir. Restorandan gətirmişdi. Bu boyda tərifdən sonra. Hə? Yəni bu doğrudan tərif deyir, bu tərifə layiq olan bir insandır. Və mən Aysel, onu demək istəyirəm ki, inşallah özün kimi ürəyin necə safdır, necə gözəldir. Qarşısına da belə insan çıxsın ki, sənin qədrini bilsin. İnşallah, amin. Çox sağ ol, Fatihəm. Ay, necəsən? Çox sağ ol. Səninlə də bir görüşürüz. Sağ ol. Hə, bindi yox, qarına düşdü, öpüşüb görüşürüz. Necə başım qarışdısa, qurduna salamlaşa bilmədi. Siz yaxşı olun, təşəkkür edirəm. Bu dəyərli dostlarımız da bizim. Yəni, Ceyhundur, yəni, bunlar... Yəni, illərin dost. Baxmayaraq, biz hər gün görüşmürük, hər gün zəngləşmürük. Biz Fatimə gözəl deyir ki, yəni bizim həmrəyliyimiz bizim ən gözəl günlərimizdədir. Doğrudan. Burada əyləşən insanlar, əyləşməyən insanlar bilirik. Bax, dünən də biz şahid olduq. Visalə elə bilir ki, doğrudan səhnənin yanından çəkilmirdi kənara. Ötən dəfə Nigarın... balasının, Nigar İbrahimovanın məclisində idi. Fatimə səhnədən düşmürdü. Dostlar, Aysel nə vaxt bütün məclislərdə canla başla, Fərid canla başla iştirak edir. Bu bizim borcumuzdur və biz həmrəyliyimizi onda göstərik. Bəli, yaxşı gündə olur da indi zarafatla olmasın, bir-birimizin yanında nəsə deyirik, nəsə danışırıq. Onun saytlar yazır. Bunun bizim mehribançılığımıza heç bir aidiyyatı ola bilməz. Yəni Bizim dövrümüzdə valla çox az olubdu. Yəni, mən düşünmü, bizim dövrümüzdə dedik də. Biraz dəyişdi də, yəni, dəyişdi. Biraz indi hal-hazırda dəyişibdi. Şov aləmi biraz dəyişdi. Biz bir-birimizdən biraz uzaq düşmüşük əslində, uşaqlar. Doğrudan da elədi ya. Sosiallaşdıq ona görə. İnsanlarda bir pubəyə yaranıb artıq, elə sənət adamlarında da, vay, çox yerdə olmayayım, çox görünməyim, birdən nəsə söz atarlar, birdən nəsə deyərlər, birdən nəsə yazılar mənlə, adıma, statusuma, biz bir-birimizdən qorxuruq, biz bir-birimizdən qorxuruq. Yəni, insanlar artıq bir balaca belə ehtiyat edirlər bir-birlərinə. Yəni, hər kəs bir-birinə ehtiyat edir. Çox. Yəni, bu... Ay, sağ ol, çünki o qədər biz, yəni, yaxşı deməzdim, pis insan yox deyilməyəcək. Mən düşünürəm ki, həyatda pis insan yoxdur. Hərdən, deyirsiniz, Aysel məsəl üçün də, yəni mənim gözüm qabağında böyüyüm. Amma Aysel mənə hərdən dərs verir. Yəni, mənə başa sal ki, bəsdir insanlara inandın. Yəni, valla, həqiqətən də, mən yenə də inanıram. Yenə də deyirəm ki, yox, ey. Bizdə nə edirsə, o... İnanmaq da lazım. Biz belə böyümüşük, deyək. Çünki biz ailədə, mühitdə görməmişik axı belə bir şeyləri. Yəni, biz ailədə nə görmüşük, etibar etməyi görmüşük, inanmaq görmüşük. Amma hal-hazırda elə bir mühitdəyik ki, bilmirsən artıq kimi inanasan. Amma çox da düz eləyirik, dostlar, nəyə görə? Çünki hamımızın sevən kütləsi var, bizi istəyən insanlar var. Onlar bizə necə həssas yanaşırlarsa hər gün, Vüsalə səhər tezdən hazırlaşır, gəlir, Anasının Allah canını sağ eləsin, bibimizin. Burada bizim ixtiyarımız yoxdur ki, tamaşaçının, dinləyicinin xətrinə deyək. Ona görə qorxmalıyıq və ehtiyat eləməliyik. Çayımızı da üfrə-üfrə içməliyik ki, bir tamaşaçının xətrinə dəyməyək. Zatən də dəymirik. Əziyyətimizi, çətinliklərimizi göstərmirik. Səhər gəlirik. Bax belə, hamı üçdən gəlib, işdən gəlmişik, hamı belə gəlmişik, səhər tezdən verilir. Əslində, dərinliyə geçsək, burada hər kəsdən bir-bir soruşsaq, neçə saat yatmışsan? Hərəmiz bir saat yatmışıq, iki saat yatmışıq, ya yox. Amma biz hər zaman onu hissələtdirməməyə çalışırıq. Sənə gözümə körlük vermə. Qəribə bir şey var da bizim hamımızda. Yəni, öz problemlərimiz hər kəsin özünə məhsus. Yəni, ev, ailə, uşaq. Yəni, bunlar hər kəsdə var, çünki biz bunu çiynimizdə daşıyırıq. Amma səhnəyə çıxan kimi, işıq, kamera, mən ora gələnə qədər, yəni,
Beləydim de, yani belə şirdə beyində 100 dənə ayalı buradan gedəcəm. Onu bura gələn kimi hər şey unudulur. Şuvar dəyişdi. Bəli. Yəni proqramlaşma ilə gedir. Biz də beyində. Doğrudan da. Yəni biz artıq ay sağ ol. Biz artıq yerdən gələcəyim mühitdən çıxacağıq. İnşallah mən sizə bir dənə söz deyim. İnsan ruhu. Mən sizə bir dənə söz deyim. Robotlaşırıq artıq. Müsahibə bir dənə söz deyim. Buyur əziz. Deməli indiki zamanımızda, indiki bu həyatda yaxşı insanlar çox azdır. Ona görə uşaqlar mənim qədrimi bilin. Ona görə mənim. Biz sən qədri bilirik. Şahid qədri ağacardan tapa bilərik də sifariş. Get həyatımızdakı bir də bir də heç kim yolda ağacından biraz qır gəlir. Heç kəs öz ayranına tuş deməz də. Təbii ki. Ona görə deyirəm ki, pis insan yoxdur. Pis insana da sual versən deyəcək ki, yox. Amma məndən yoxdur təbii. Allah bizi o adamlardan qorusun ki, o insanlardan. Məsəl üçün səhv edir. Kimisə qəlbini qırır, kimisə pislik eləyir. Amma bundan həzz alır. Amma deyir ki, mən düzəm. Burada bir dənə pis adam, yaxşı adam yoxdur. Sadəcə onun sifətləri bölünür. Zalim var, xeyirxah adam var, qəddar var. Məsələn, onlar, yəni psixopat var, yəni bununla bölünür. Mən düşüncəmdə amma pis insan, yaxşı insan deyə bir belə deyək də formul yoxdur, bir düşüncə yoxdur. Sadəcə hər bir insanın xasiyyət və xarakter uyğunlaşması ilə ortama gəlib. Məsələn, mən xasiyyətimlə sən xasiyyətini tutun. Amma mən bir şey deyim ki, bir psixoloq kimi, o qədər psixologla gəlir, özüm psixoloqmuşam. Psixoloq olmuşam. Hə, inanırsınız, doğrudan həqiqətən də. Yəni, mən onu demək istəyirəm ki, bu şey adından çıxdı nə demək istəyirəm. Psixologa getdin, orada sənə dedilər ki... Yox, başqa şey deyirdi o. Yox, başqa şey deyirdi, mən onu tanırım. Prosta yandan çıxdı. Bilirsiniz, mənə bax, yəni beyin error getdi. Oldu, xatırla, sonra qaydarıq o mövzuya. Sən yadına sal, Ceyhun, o vaxta qədər bir ifa alaq, sənlə xatirə bir format eləsin, görək harada qaldı. Yavaş eşqə düşdü ürəyim günü gündən Saçının tellərinin ətrin aldı sevməyim Kimlər nə deyir desin ala bilməz səni məndən Bu canım istəməyir başqa canla döyülməyi Səndən öncə sevmədim keçmişimi silirəm mən Eşqin öyrətdi mənə sevilməyi sevməyi Daha öz həyatımı tək təsəvvür eləmirəm Bu canım istəməyir başqa canda döyünməyi Gəl qaytar illərimi, sənlə xoş günlərimi Sanma ki unutmuşam sevməyi, sevilməyi Gəl qaytar illərimi, sənlə xoş günlərimi Sanma ki unutmuşam sevməyi, sevilməyi Gəl qaytar illərimi, sənlə xoş günlərimi Sanma ki unutmuşam sevməyi, sevilməyi Sözümdən küsüb incir səndənə xəbərdir Bilmirəm könlün alıb ya öyrədim sevməyi Gəl keçib gedən zaman deyil valla bir ömürdür Ələ düşməz vallar dadını çıxar bu günləri Səndən öncə sevmədim keçmişimi silirəm mən Eşqin öyrətdi mənə sevilməyi sevməyi Daha öz həyatımı tək təsəvvür eləmirəm mən Bu canım istəməyi Başqa canda döyünməyi Gəl qaytar illərimi Sənlə xoş günlərimi Sanma ki unutmuşam Sevməyi, sevilməyi Gəl qaytar illərimi Sənlə xoş günlərimi Sanma ki unutmuşam Sevməyi, sevilməyi Gəl qaytar illərimi Sənlə xoş günlərimi Sanma ki unutmuşam Sevməyi, sevilməyi Gəl uzanım dizlərinə Yine bakım gözlerine koyma ayrılığı düşer.
keza. Teşekkür ederiz. Bak bu enerjiye göre Ceyhun çok minnettarım. Ben geldim enerjiye. Ay sen hiç yere gitmişsin. Gelirsen buraya. Çünkü hal hazırda ben en heyecanlı, en güzel məqamlardan birini təqdim edeceğim. Bu hisleri Allah nasip etsin, ana olanlar çok güzel bilir. İnşallah Allah sana kismet etsin ki bak bu hisleri bacım Gebrel. Sen de yaşayasan. Aha. Çünkü hal hazırda ekranda seni dünyaya getiren güzel Semaya Hanım'ımız olacak. Anam. Gel bakalım. Ayşel ikinci uşağımdı. Çılgın bir uşağıydı. Nadinçliği de var idi. Her zaman ben öyle bir ki onu her zaman korumağa, həyata düşəndə de her zaman mütləq yıxılmalıydı, neyse olmalıydı. Böyük kızım hüquqi qurtardı. Bu her zaman dedi ki, yox, mən müğənni olacağım. Getdi Milli Konservatoriya girdi, institutu qurtardı. Yəni ondan da sonra davam elədi və gəldi bugünə çıxdı. İstərdim onun da bir övladı olsun. Mənim ən böyük arzum odur. Qızım istərsən ömrümdən pay verim sənə. Qızım istərsən dünyaları bəxş edim sənə. Her zaman onu isteyenler çok olubdu. İndi de isteyenler çoxdur. Sadece onu karar vermekdə çətinlik çekir. Biraz əkizler bürücüdür. Bugün mesela neyse kararlaştırır, sabah başka bir karar verir. Valla çok yaxşı olanlar istiyor onu. Çok bile hakikaten. İndi yine deyim Allah'tan bir tane arzum odur ki o bir gün kararı gelsin ve güzel bir insan onun bəxtinə, taliyinə çıxsın. Bütün kızlara, bütün analara arzu edirəm onu. Mənim anam göz bebeğim, mənim anam cennet meleği. O kadar darxır ürəyim, inan sensiz. Heç nə, kızım, səni təbrik edirəm. Allah'tan arzu edirəm, bu yaşın sənə uğur getirsin. Uğurların daha çok bol olsun. Bir gün ananı sevindirəsən, ananı bilirsən, en büyük arzum səni xoşbəxt görməkdir. Arzu edirəm ki, bütün sevinç, xoşbəxtlik, her zaman səni izləsin. Her zaman qarşıva, necə deyim, hara gedirsən git, xoşbəxtlikdən üzündən təbəssüm, nə tədim, əski olmasın. Səni çox istəyirəm, çünki doğrudan da... Oradan da büyük arzum odur ki, onu xoşbəxt görürüm. Çünkü Aysel elə bir övladdır ki, hakikaten deyirlər ki, övladıdır, tərifli yok. Aysel bilsən, hamıdan ötəri can yandıran bir kızdır. Ananı da, ona, bacısı da, hamını, qohum, məqrəbiyə, her bir şey yaxşı. Onun ürəyi o kadar təmizdir ki, o kadar nətər deyim, sevgi dolu bir ürəyə malikdir ki, ona göre de Allah'dan bir dənə onu sevgi dolu, nətər deyim, həyat arzu edirəm. Mənim anam göz bebeğim, mənim anam cennet meleği. O kadar darxır ürəyim, inan sensiz. Kimse bezetmez yerini, öpürəm senin ellerini.
bir ömür solmaz çiçeğim anam. Benim anam göz bebeğim. Benim anam cennet. Dayandırmasız gidecek bu. Çok sağ olun, teşekkür ederim. Mama maşallah senden möhkəm idi. Çünkü ben düşünürüm ki o bacardığı kadar özünü toplayıp mem anamın ümumiyyətcə bütün valideynlerin. En xüsus ben düşünürüm ki övlad her zaman atadan değil anadan yetim kalır. Allah bütün valideynleri, bütün herkesin hiç kim başından eksik etmesin. En xüsus bizi dünyaya getiren, ben düşünürüm ana olmak çok büyük bir statüsdür. Ana olmak çok çetin bir şeydir. Ben ana olmamışam ama inşallah Allah kismet etsin. Ama düşünürüm ki həqiqətən də ana olmak yani deyir o cennet ananın ayakları altındadır. Çok zähmetli ve çok əziyyətli bir yoldur. Bütün anaların ellerinden öpürəm. Allah her birine can sağlığı versin. Anam öz anam başda olmakla. O benim her şeyimdir. Ben bazen biraz sevgimi içimde saklayan insanım. Ama ifade edebilmirəm, bildirə bilmirəm. Bəzən xətrinə dəyirəm. O qədər sonra özüm-özümü danlayıram ki, ay Aysel, nə olmuşdu? Sən nə olub da? O yaşlı insandır. O ola bilər hansı bir fikirdə nəyisə desin, amma sən onu yanlış başa düşüb nəyisə bir pis cavab verəndə bir özüm-özümü yeyirəm. Bilmirəm könlünü nə ilə alıb. Hamısı. Bilmirəm ki, hə, yəni o baxır bilirəm o da ağlayır orada. Yəni mən onu dünyalar qədər çox istəyirəm. Allahım mən başımdan əksik etməsin. Yaxşı ki o var. Allah onun canını sağ eləsin. Yəni bir övlad kimi mən ondan çox razıyam. Bəzən o düşünür ki məni çox belə necə deyim, həyatda düşünür ki bir çox yükü mənim üstümə necə deyim, ailədə yük mənim üzərimdə olub deyə düşünür və bunun əziyyətini çəkir, amma qəti şəkildə onu düşünməsin, onun əziyyətini çəkməsin, çünki bizim də borcumuzdur. Mən həmişə deyirəm ki, biz artıq böyümüşük. Biz anamıza baxmalıyıq. Nə gözəl ki, belə imtahanımız var. Əlbəttə. Allah bizə belə imtahan verib ki, onların yanında olaq və bir həyat sınağından çıxırıq. Keçən dəfə proqramımızda gözəl bir bilmirəm, dəyərli sənət adamlarından kimsə çəkdi bu misalı, onu unutmuşam. Dedi, Allah Taala Fironu, yəni hər tərəfli mesaj göndərir, Firon qəbul etmir Allahın varlığını və Musa Peyğəmbər oturur, durur Allaha, deyir ki, niyə bunun canını almırsan? Onu hər dəfə Cənab Cəbrail'lə, ona gələn mələklə danışır və vəh göndərir ki, bu qədər insanlara nankörlük edir, bu qədər insanların canına suyub. Yəni, niyə Allah bunu almır bəs, yəni öldürmür bunu? Və illər zaman keçir, düz 40 ildən sonra bu arzu həyata keçir və Musa Peyğəmbər yenə deyir ki, Allahım, sən niyə axı 40 il bu zilləti, bu zülmü insanlara verdin? Musa Peyğəmbərə vəh gəlir ki, çünki Firon anasına baxırdı. Görün, nə qədər böyük bir qüvvəsi var ananın yanında olmağın, anaya dəstək olmağın, anaya baxmağın, öz zəhmətinlə anaya çörək verməyin. Çünki 9 ayın haqqını hələ də 100 yaşına, 120 yaşına, 200 yaşına qədər ana yaşasa belə o 9 ayın haqqını heç bir insan ödəyə bilməz. 9 aydan sonraki, yəni doğrudan da haqqı ödənilməz. Mən anamın əlindən öpürəm, əllərindən öpürəm, bütün anaların əllərindən öpürəm. Allah onları bizim başımızdan heç bir zaman əksik eləməsin. Bizim ömrümüzdən alsın, onların ömrünə versin. Valla, doğrudan deyirəm. Çünki o var olduqca mən varam. Bəli. Onlar bizə mən ondan nəfəs alıram. Çox böyük dəstəkdir. Yaxşı ki var, mənim anamdır, yaxşı ki. Nə yaxşı ki mənim anamsan deyir Aysel. Məncə bu Səmaya xanıma günün ən gözəl mesajı idi. Əslində onun ad günüdür də. Əslində onun ad günüdür. Mənim ad günüm deyil, anamın ad günüdür. Çünki onun xoş günüdür. Çünki o dünyaya bir övlad gətirib. Mən düşünürəm ki, əsasən ona alqış düşür. Onun ad günüdür. Öpürəm sənin mamam. Bu həssas məqamdan sonra deyirik bir əhval ruhiyyəni düzəldək. Nə deyirsiniz? Qurtla olan duetinizi istəyəcəyik sizdən. Aysel, getdin, öyləşdin. Yaxşı, bir özünə gəl, toparlı özünü.
İfa olsun qurdan olan duetinizi eşidək və sonra davam edəcək. Mən gedim bir mətbəxə mamanın yanına görüm vəziyyət necədir. Burada biz sizə demişdik fərqli-fərqli tərəvəzli, toyuqlu və ətli kotlet hazırlayacağıq. Nəyi necə elədik onu bir deyək. Deməli nə elədik? Əti qiymə çəkdik. Qiymə çəkəndən sonra onu bişiririk. Ayrıca balqar bibəri ilə badımcanı da bişiririk. Biraz ona pomidor vururuq. Bir də kartoşkanı püre eləyirik. Ondan sonra bunların hamısını bir-birinə qoşuruq. İçərisinə 3 qaşıq un. Bir gözəl ətri gəlir. Sonra bir də yumurta əlavə eləyirik. İndi mən burada bu əti, bu ətdən olandır. Birazdan da bunu eləyəcəm. Toyuqla olanı eləyəcək. Toyuğu da ayrıca qaynadıb fileni. Fileni ayrıca qaynadıb didmişəm. Ona pürenə əlavə eləyəcəm. Badımcanla balqar bibərimiz də hazır var. Onu əlavə eləyəcəm. Un, yumurta. Ondan sonra qızartacaq. Çox gözəl. Artıq duru yağımızı tavamıza əlavə etdik qaraca tavalarına. Bilirsiniz ki, qaraca tavalarında az yağlı, tamamilə yağsızda yeməklərinizi bişirə bilərsiniz. Hal-hazırda, bax, burada kotletlərimizi hazırlayacaq. Biraz dağ olanda daha yaxşı olur. Ümumiyyətlə, belə yeməkləri qazda bişirmək, yəni yanar odda bişirmək daha gözəldir. Çünki daha yaxşı qızarır və daha rahat əldə edirsiniz istədiyiniz nəticəni. Amma biz məcburiyyətlər studiya şəraitində. Təbii ki, biz elektrik menüs nə məsələdir? Acından eləyirlər. Çox üzr istəyirəm. Bir də həmkarımız var, onu təbrik eləyək. Moskvada Həcər Əliyeva var, həmkarımızdır. Hamımız tanıyırıq da Həcəri. Həcər xanıma uzun ömür, canın sağlığı. Bu günləri ad günüdür. Nə gözəl, Həcər təbrik eləyirəm səni, əzizim. Doğum günü mübarək olsun, çox xoşbəxt ol. Bəli, çox gözəl insan. Gözəl ürəyi var Həcərin. Həqiqətən də gözəl ürəyi var. Təbrik edirik. Həcər, sənə alqışlayırıq. Duetimizi eşidək. Nə deyirsiniz? Buyurun, zəhmət olmasa səhnəmizə. Thank you.
taparam seni. Bitti və bərabərik, çox dəyərli tamaşaçımız. İncə səhərə baxırsınız. Aysel Əlizadənin doğum gününü qeyd edirik. Aysel, maşallah, maşallah, mesajların, təbriklərin ardı arası kəsilmir. Səni sevən tamaşaçıların da yazırlar bizə. Hətta yandırdı qəlbimi eşitmək istəyirlər Aysel'dən. Təbii ki, mütləq, olacaq. Mütləq. Yani. Mən artıq elə bir efir yoxdur ki, o mahnısız keçməsin. Efir mütləq. Nədir? Hiç özün olmayan toylarda, məclislərdə, konsertlərdə, hətta qardaş ölkə Türkiyədə bu mahnı hədsiz dərəcədə sevildi, trend oldu, illərlə hələ də gündəmdədir. Və biz harasa istirahətə gedəndə belə otururuq, hansı ölkənin mahnıları səslənəndə, mütləq onun içində yandırdı qəlbimi olmalıdır ki, olur da. Və bugün burada, bax, bu manikenləri görürsünüz. Aysel ifasından sonra bir oyunumuz var, bir rubrikamız var. Üç qadın manikenimiz, bir də bəy manikenimiz var. Ona görə də... Nə adamsan, ne sən deyirəm? Çıx oradan gör. Harada aş orada başlan, bəsdir də. Hər mövzuya kursan etsən. Uyğun geyinmişik. Siz nəyin davasını edirsiniz orada? Nəyi bölüşdürə bilmirsiniz? Biz belə... Anatomiya dərs keçir. O mövzulara girməyin, xanım. Birazdan Fatimədən rəqs istəyəcək və mənə bu dəqiqə redaktorumuz deyir ki... Aha, bəli. Aha. Bildiyimiz, bilirik, ya necə? Bilirik də bugün mənim ad günüm. Yox, onu bilirik, yox heç. Deməli, bir sürprizimiz Ceyhun bəy üçündür, Ceyhun qalaya. Amma birazdan olacaq. Və bir sürprizimiz Aysel Əlizadəyədir. Sürpriz deyəndə, yəni bizim də bundan xəbərimiz yoxdur. Aysel də bilmir, hə? Aysel də bilmir. Aysel, sənin üçün bir sürpriz hədiyə gəlir studiyaya. Gözləyirdin nəsə bugün? Yox. Əslində, o mənim sürprizimdir. Ehtiyatlı olun, səliqə ilə yavaş-yavaş üstünü örtün də görünməz. Gətirin. Amma mən birazdan təqdim eləyəcəm onu. Əvvəlcə qız bir yandırsın qəlbləri görək. Yandırdı qəlbimi, gəl. Yaxşı, oxuyum da. Gözəlim qəlbimlə bağlıyam sənə Əziyyət verərmi sevəni sevənə Gözəlim qəlbimlə bağlıyam sənə Əziyyət verərmi sevəni sevənə Yandırdın qəlbimi aman Ey qaşları kaman Məni dərdə salan yar Sənsiz yaşaya bilmərəm Ey sevgi
çok sağ olun. Çok teşekkür ederim. Aysel'in yaracılığına uğur getiren en pik, hatta böyle de en partlayıcı olan mahnılarından değerdim. Ve bu seçim, bu fikir ümumiyyətlə doğrudan da çok uğurlu oldu onun yaracılığı için. Biz devam edeceğiz. Sürprizlerimiz var, hediyelerimiz var. Bildiğimiz ve bilmediğimiz hediyelerimiz var ve rubrikamız var. Dana bak, orada Səhərdən söhbət elə danışmadığı müğənnilər var. Aha, onu oxşadılar. Onlar oxşadılar. Ha, sən mən maşallah gözüm qulağımsan da. Kimi oxşadılar, de görüm, açaq olar. Özləri yaxşı bilir. Bak, Səhərdən danışmadığı müğənnilər var. Hər manikəni bak, onları oxşadılar. Aba, gördünüz? Bak, gördünüz. Elə bilirsiniz, mən burada başım qarışıb. Mən burada. Bəli, burada çok var. Ürəyim də partlayır, bilirəm. En çok kim oxşuyur biri? Deyin da. Deyin. Fatıma deyin. Valla bir söz deyim. Bir etiraf edelim ki, bizim fikirlerimiz bu kadar saf fikirler değildi. Görün, bunlar laf çirkin fikirlerdeymiş. Ben onu deyirəm de. Yok yok, biz yani ki, böyle de show bizi təzə qatılan, yani bizim değerli. Kimler idi o? Ya köyünə sənətkarlarımıza danışmaq olmaz. Əlbəttə ki, yenilərdən danışmaq. Yəni, bəli, yerli. Niyə axı? Bax, yenidən, bu da deyir, əlbəttə ki, yenidən danışmaq. Yenidən niyə danışmaq? Biri, biziz kimi oxşayır? Niqula xanım var. O qız var, popüler olub. Tamara. Ne deyirlər orada? Niqula xanım. Nə bilim, valla. Niqula xanım. Koordinatları verdi. Koordinatları verdiniz. Dang, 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 dang. Gəlin biz. Allah bilmirəm, xəbərim yoxdur, amma mən manikenlərimdən heç yerdə yoxdur, ondan xəbərdar olasınız, biləsiniz. Mən istəyirəm ki, bir ekrana baxarsınız hamınız. Baxaq ekranınıza. Səni təbrik edirəm, bal! Paşa, doğum günün mübarək. Qayşam, səni maç eləyirəm. Bizim bugün ad günümüzdür. Allah saxlasın. Maşallah, maşallah. Səs niyə əks-səda verir? Televizorun səsini alın evdə. Səs sevsimizə xahiş edirik. Ceyhun, təbrik edirik balanı. Biz bağlantını yeniləyək. Və Allah qorusun balaca paşamızı. Xoşbəxt olsun. Amin, amin, maşallah. Aysel'in də, Aysel'lə birlikdə bugün kimin ad gündür, ürəkdən təbrik edirik. Bəli, bəli, təbriklər, təbriklər. Gəl oxuyaq da paşa üçün. Happy birthday to you, happy birthday to you, happy birthday, happy birthday, happy birthday paşa. Maşallah. Ve biz kısa aradan sonra yine beraberik, görüntümüzü bərpa edəcək ve Aysel'e sürprizler var bilmediği heyranlarından. Reklam fasiləsindən sonra görüşürük ve Fəridin repertuarından bir ifa istəyəcəyik. Qurt buyursun səhnəyə. Mətbəximizdə ləzzətlər hazırlanır ve mama xariqələr yaradır. Maşallah, fərqli bir görüntüdür, fərqli bir ləzzətdir. Buyur Fərid, səni dinləyək. İşığı söndürün, bu ki bu gece patlayacak, kurtlarınızı öldürün. Bey masasına gedir bey, onu yoldan döndürün. Alın dövreye dostlar, hüner gösterin görüm. Meydana gel dolsun hem arkam önüm. Gelsin beyin kardeşi, sağ dışı hem sol dışı. Oxuyup oynayıp sərə kimi vuran çatda dağdaşı. Hələ bir sağlık deyə, abey toyun mübarek. Sen hələ də dayanmasan, dur gecəni yerliyək. O günü birin üzeydim, dillərinə düzeydim. Qardaşımın toyunda sındıra sındıra süzeydim. Oyna gülüm oyna, oyna balam oyna. Oyna gülüm oyna, eller gelsin toyna. Oyna gülüm oyna, oyna balam oyna. Oyna gülüm oyna, eller gelsin toyna. Yavaş yavaş.
yarısın. Oyunu yurt oyun yarısı. Ses verin bilek sayısın. Beyin dostu söz verip ki sıracak ayakkabısın. Beyin beyin dostları, bir yüreğin dostları. Hoş buyurup hoş gelin bizim beyin dostları. Maşallah, tək toy olsun. Bilirsiniz necə düşərlər? Baxma, dəyişərsə. Çor nədama. Biz davam edirik. Hal-hazırda Paşa balamız yenə də görüntüdədir. Bağlantını bərpa etdik. Paşaya dedik ki, evdə televizorun səsini bir balaca alsınlar. Və biz davam edirik. Paşa. Salam. Can şeynə qurban. Sən portdan eho atsana. Nəsə bunu keçdi. Mən təbrik edirəm. Bu gün can sağlığı, uzun ömür. Bir də Aysel xanımın ad günüdür. Onu da təbrik edirəm. Arzulayıram onu, ona can sağlığı və həmişə belə qəşəng sabahı olsun. Can ürəyim. Can Allah saxlasın sizin hər ikinizdən. Sizi sevirik. Birthday to you. Ad günün mübarək paşa. Paşa. Mən ay paşa səni maç eləyirəm. Hər ikinizi də öpürəm. Təbrik eləyirəm. Dedik paşa da bizimlə kəssin tortunu. Təbrik edirik balanı. Allah qorusun. Həmişə diqqətlisiniz, həmişə sənət insanlarına diqqətlisiniz. Ümumiyyətlə Xəzər TV dünyası hər yaşda sənət insanlarına diqqət göstərirsiniz. Var olasınız. Biz sizdən çox razıyıq. Siz efirə bu işıqlı, bu çox gözəl aurası olan verilişə dəvət etmişsiniz. Aysel'in bugün onsuz da bilirik ki, axşam qonaqları gələcək. Amma mən səmimi deyim. Elə ən gözəl ad günüsü Aysel üçün burada oldu. Burdu, dəyər valla doğrudan da. İnsan yaradıcı insandır, musiqiçidir və bunu siz dəyərləndirmişsiniz. Gəlin bu komandanı, başda Vüsali ol, gəl alqışlayaq. Təşəkkür edin. Bəli, bəli, bəli. Həqiqətən də zəhmətləri böyükdür. İnan Allaha, yəni yemək kimi hər bir şey mənə, axırda dedim ki, mahoş ürəyim. Sizin ürəyiniz necə istəyir? Yəni, siz məni dəvət edirsiniz. Mənim üçün, bax, bu özəl günüm mənim üçün şərait yaradırsınız. Tamaşaçılarla eyni zamanda bir yerdə qeyd edirəm. Yanımda olmasalar da bizi canlı izləyirlər hal-hazırda. Yəni, bundan gözəl mənim üçün böyük hədiyə yoxdur. Vüsqam, ürəyim, çox sağ ol. Sənin də zəhmətin çox böyükdür. Sən çox zəhmət keş qızsan. Həqiqətən də Allah təala ona görə də hər zaman sənin başında olub, hər zaman sənin başından töküb. Allah sənin o gözəl gül balavın xoş günü nəsib eləsin. Hamımız canla başla gələk. Biz də sənin bax necə deyim, hardasa kiçicik də olsa bax bu cür bizə. Sən çox əziyyət düşəcək. Kiçicik eləmə. Har mənim üçün böyük də onsuz da. Heç inşallah Allah o günü qismət eləsin mənə vallahi. Böyük məmnuniyyətlə. Sən xalası bir sənə toy eləyək. Ailə qur. Çıx get sonra nə deyirsən? Hə, valla, eyb yox. Bu arada
Çayında böyle eşek bile iki köpük var idi. Dedim ay seni çağırım gelsin çeksin, çeksin başına akşam pul vereceği sənə. Çok çekmedim ya direkt içtim. Akşam konvertleri yığacaksan özüm bakacağım o işe bilen. Xayiş edirəm, xayiş edirəm. Eşittiniz. O meselelere ben bakacağım. Hayır ne oldu meselelerim... başlayacağım. Səhər ad gününü özüm eləmişim ki akşam da konvertlere bakım. Bəli. Kırgın kırgın gedir. Buradan da bu arada istəyirəm ki elə burada da bunu da qeyd edim ki. Yo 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 elə söz demeyeceğim. Valla ben inan Allah. Herkesin bir atanda ses bilmirəm de sizde de o ses idi ya yok. Ama dedim ki inanın özünüzün gelmeye mənim için büyük bir hediyedir. Kız mənə demedin ki. Özünüzün gelmeye büyük hediyedir. İstemirəm sizden heç ne. Yanımda olmanız mənim için yeterlidir. Onunla mənə büyük bir değer yoktur. Mənə deyim ki boş gelme. Sonra bir ay sonra mənim ad günümdür. Neyini indi mənə hediye istemeyim. Ayda. Bir saniye bizim o barter temamızı danışma. Öleri gülmeyden tamam. Mən bir şey deyim size. Deməli. Deməli, mən hər il ad günü eləyən insanam axı, bilirsiniz də yani. Hə, maşallah, hər il maşallah. Bu il eləməyəcəm, rahat yox, olun. Bu il elədim, amma gözə çoxsunu çağırmamışam. Çox sağ ki çağırmamışam. Çox sağ ki çağırmamışam. Yəni, valla. Valla, bu amma, nədir onu demək istəyir? Amma xeyir işdən də qalan insan deyirəm də. Və Aysel də elə insanlardan ki, həmişə mənim, yəni, xeyir işimdə başda olub da. Özdə əvvəldən axıra qədər. Keçənləri ad günü eləyəndə doğrudan da elə bir məclisdəydim ki, çox geç qutardı. Yəni ürəyim doludu, yəni özümə gələ bilmədim. Mən niyə orada iştirak eləyə bilmədim də? O qədərdi. Aysa qurban mən küsmüşdü məndə. Küsmüş danışmırdı məndə. Küsmüşdüm. Elə belə. Elə belə olmaz küsmüşdü yerdən küsəllər. Mən də utandığımdan zəng vurub onu nəsə deyə bilmir. Doğrudan da elə pis olmuşdu. Məclisdə görməyə gəlir belə verim. Ürəyim səni mənim. Mən deyirəm amma mən küsməmişəm. Yəni danışdım, öpüşdüm, görüşdüm. Yox, məndə elə ki yoxdur. Yani o büyük bir şey değil. Ona göre diyorum ki bak bizi izleyen, beni izleyen necə deyim, dostlarım, yaxınlarım. Bu il dvaynoy gələcəm, dvaynoy. Yəni, bir üstə gəl bir. Bir üstə gəl bir. Şəxsən özüm çəkəcəm o təqdimatı. Üstə, istəyirəm deyim ki, inciməsinlər. Çünki çox balaca bir, əslində inanın, o qədər yəni istəyirlər gəlmək. Amma hər il, yəni bu biraz, necə adam deyim, utanır, adam valla, utanır. O qədər yerə gedirəm özüm, hər il. Amma keçən il doğum günümü məcbur qeyd elədim. Bir gün qalmış qızlar artıq o qədər dedilər. Onlar edin də, xahiş edirəm. Bilirsiniz niyə görə edin? Biz nə üçün yaşayırıq? Bir araya. Utanıram, vallahi deyə bilmirəm. O günü sevinirsən də, ən azından deyir ki, hədiyə lazım deyir. Amma bizə bir gül bağışlayanda belə, yəni gəlin etiraf eləyir. Nə qədər ürəyimiz xoş olur, düzdürmü? Yəni, ay yo, mən istəmirəm, ay nə, elə deyir. Nə bilim, mən şəxsən düzünü deyəcəm. Mən ad günümdə özünüz də görmüşsünüz ki, necə şən oluram, necə pozitiv oluram. Mənim heç bir dəvədə mənim ad günüm pis keçməyib. Çünki mən fədakarlıq eləyirəm orada, başa düşürsünüz. İnsan özü necədirsə, onun mühiti, onun olduğu yer deyil olur. Təbii ki, o özün enerji ötürürsən. Sən qonaqlarına qarşı soyuq olsan, biganə olub bir kənarda otursan ki, həssiz əylənin, dincəlin, təbii ki, oradan yaxşı bir nəticə gözləyə bilməzsən. Ona görə də xahiş edirəm, hər il ad günü eləyin, çağırın, gələk. Ay, yox, bu il yox, inşallah, bəlkə sağlıq olsun gələnin. Hə, Güska, bu ildə elə ad günü, niyə də yox? Valla, gələn ay, aydan sonra. Güzel, maşallah. Xərçəng bürcü. Mən də Əlizadə. Deyirlər bacısız. 12-si onda, 12-si məndə. Hə, iyunun 12-si o da, iyunun 12-si mənəm. Odur ki, inşallah 12-si. Mütləq. Martın 12-si də mənəm. Aa, nə gözəl. 12 rəqəmi ümumiyyətlə çox uğurlu rəqəmdir. Bilirsən niyə? 12 hesablamalarda bir üstə gəl 3. 3 ən uğurlu və ən ideal insan rəqəmdir. Bəli, aprelin 3-ü də mən adını almışam. Mənim də 3 rəqəm 33-dür. Həqiqətən. Allah haqqı 20-si doğmuşam, normal də adamam. Mən olub ki. Yo, orada 0 var, biraz boşluğa düşmüsən sıfırdan. Amma 3 rəqəmi doğrudan da idealdır. Hesablamadı. Siz psixoloqlardan danışdığına, biologiyadan danışdıq. 12-si əla, 3-sən. Wunderkindir, wunderkindir. Sənət aləmində çox uğurlu insanlar olurlar 3 rəqəmi. İrəm, ay Vüsələ, heç sən belə verilişin olub. Psixoloqlardan danışdıq, anatomiya dərsi. Mən aləmi bir-birinə qatam. Anatomiya dərsi keçdi, numerologiyadan danışdıq. Aysələ hədiyə var. Bilmir, tanımır, haberi yoktu ama bize sürpriz gönderildi ve getiren adam dedi ki siz sadece hediyemi verin. Bilmirəm hediyeden görüp tanıyacak mı, tanımayacak mı, orasını bilmirəm. Çatdırılma xidmətini kim eləyib daha onu bilmirəm ama hediye gelir. Oy, mama, yıxılacağım bugün sənin bu şarlarını. Hədiyə gəlir, qoy əvvəl mən özüm baxım hədiyəyə. Baxım, fırla görüm o bürüzünü.
Ne olub, sən bu günüm ayıcıqlarla başlayıb, Ayzi? Benim o ayıcığım nerede? Var mı hayatında öyle bir adam ki? Ay Allah, sənə qurban, sən mən ayılardan uzaq et. Yo, ay insan olmasın. Sert olarak da demişsən, ayı sanı ayı. Bəzən. Valla o vacib deyil ki hayatımızdaki kimsə sevdiğimiz bir insan olsun. Ətrafımızda o kadar insanlar var ki deyebilirsin ona ki sən ayısan, ayı. Yani ayı. Ola bilər bu dost olsun. Bəli. Köbut rəftarlı ya köbut xarakterli demişsən ki ayı. Ama biləcəyimiz de dost yana deyə biləcəyimiz insan. Ayı deyəndə köbut çıxırdı ama mişqam şam mişqam. İndi bilmirəm bu bu mişqadı ayıdı pandadı. Amma gəlir gəlir. Qarşılayaq Aysel'in hədiyəsini. Özü yəqin biləcək kimdəndir. Mişqa olsun da qoyunda. Ay olmasın. Qoy gəlmir. Gəlmir. Deyir gəlmir hələ. Mişqa çox qapıdır. Biraz da intizarda qalın. Ceyhun'un ifasından sonra gözləyək hədiyəni. Görüşərik gələndə.
Nə qəşəng sözləri var ay Ceyhun bu mahnının. Sağ olun, təşəkkür edirəm. Musiqisi və sözləri mənim özümə məxsusdur. Bu mahnıların hamısı sevilən mahnılarımın sırasındadır. Nə gözəl. Sifarişli yazmısan bu mahnını. Kimsə deyib mənim yarım uzaqda yaşayır, nə olar ona bir mahnı yaz. Mən bu mahnını yazanda mövzunu fikirləşmişəm ki, elə mövzu olsun ki, maraqlı mövzu olsun və bunu gözümün qabağında canlandırmışam və mahnını belə yazmışam. Bəli. Akustik versiyada təqdim edirsən mahnılarını son zamanlar çox gözəl alınır. Bəli, son 2 ayda 2 akustik təqdim etdim və davamlı akustik layihələrimi təqdim edəcəm. Çünki bilirəm ki, bizim hamımızın YouTube sosial şəbəkəmizdə studiyamız var, bütün sənətçilərim var və orada dinləyicilər, izləyicilər bizdən nə istəyirlər onu yazırlar. Və hər gün izləyirəm və bilirsiniz ki, hansı mahnını çox istəyirlərsə, o janrda və tərzdə davam edirəm. Tamaşaçıların xətrinə dəymək olmaz, dinləyicilərin xətrinə dəymək olmaz. Bəli. Yəqin ki, Fatimə xanım, siz də öz mahnılarınızı tamaşaçıların istəyi ilə ifa edirsiniz də, yəqin ki. Elə diqqətlə qulaq asıram. Əslində, mənim YouTube kanalım bağlanıb, onu açmaq lazımdır da, çox sağ olun. Niyə? Səbəb nə olub? Kimsə şikayət edib, yəni deyəm? Yox, o vaxt elə bir ki, nə biləm, parolunu itirdim, nə oldu? Elə belə, yəni yanaşmadım da, yəni soyuq yanaşmışam. Bəli, soyuq yanaşdım. Amma dünyada bizi hal-hazırda efirdən sonra, televiziyadan sonra, bugün bizə baxır bütün dünya, məsələn, İncə Səhərə. Sonra bizə girirlər YouTube-da, sosial şəbəkədə yenidən izləyirlər. Daha da izləyirlər. Mən niyə sənə diqqətlə baxırdım, Ceyhun? Əslində, nə demək istəyirdim? Yəni, bu bir üzə tərif olmasın, amma həqiqəti demək lazımdır. Ceyhun ümumiyyətlə özünə məxsus olan janrı var, belə əl alırı belə məclisində. Yəni, mən bunu Nigar İbrahimovanın məclisində də belə daha gördüm ki, məclisi bir dəqiqə içində öz mahnıları ilə hər kəs qalxdı ayağa. Dünəndə çox gözəl hava yaratdı. Doğrudan da, yəni Ceyhun, elə bax bu şəkildə də, ümumiyyətlə sənə özünə məxsus olan o mahnılarım var ki, doğrudan da sevilir. İnşallah arzu edirəm ki, hər zaman yeni mahnılarla, yeni ifalarınla, məclisləri, səhnələri. Övladın, oğlunun toyunda. Ay Allah, inşallah. Böyük, qadaş böyük bu şey. İnşallah, nəvə toyunda. Ay, cavan gözəl nənə. Və biz davam eləyək, dostlar. O nənə biz saçan deyərsiniz. O oğlumun övladı olanda. Boşa çıxmam, qız övladından nəvə olmur, nənə olmur. Olur. İndi istəyir ki, hələ nənə deyilməsin də. O vaxtda saxlayıb. Yaxşı, bax, artıq. Çünki mən nəvə, mənə nənə demir. Nə deyir bəs, Fatima? Fatima. Can. Qısa da Patoş. Patoş. Necə öyrədir, sən ümumiyyətlə elə gedir. Amma mən düşünəm ki, hər statusun insan həyatını təbəqələrə böləndə o hər statusu yaşamaq istəyirsən də vaxt keçdikcə. Gənc olanda düşünürsən ki, hələ ana olmağıma çox var, yox, hələ onu daşıya bilmərəm o yükü. Bir yaş gəlir ki, sən özünü artıq istəyirsən ki, yox, olsun, mən o hissi yaşayayım. Amma mən həqiqətən də indi bu dəqiqə o statusu daşısam da, doğrudan da çox gözəl bir statusdur. İnşallah ana statusunu Aysilə də nəsib olsun, olmayanlara qismət olsun. Amma bəli, mən çox gənc ailə qurdum, çox gənc yaşında və övladım dünyaya gəldi, filan-filan. Amma şükürlər olsun ki, bu günləri iç daxilim dünyam, yəni, valla, bax, Aysil demiş, deyir ki, ay, valla, məni tanıyanlar bilir də. Nədəndirsə, o biz tərəflərdən gəlir, nə soran suyundan. Mikrar uşaqlar belə olur da. Biz daxildən doğrudan da, yəni, həqiqətən də o da üzə vurur. Biz qocalmırıq, biz hər zaman gənc qalırıq. İnşallah tək olsun ki, belə 70 yaşında da, 80 yaşında da olanda yenə də gəlim səhnədə bir dənə gəşən turacı rəqsini. Bizi turacı rəqsi, bizi də çətin rəqsini. Turacı çox çətindir ya. 70 yaşında yıxılım durmayım. Nə inir sən elə, mən verişim də eləmə. Sən səbir elə, mən də onda hələ efirdəyəm. İnşallah. İstəmirəm, valla istəmirəm. Və mən rəqqasəyəm, onu yaddan çıxartmayın ki, yəni mən hər zaman... Təbii ki, rəqqasə hər zaman gümrah qalır, gənc qalır. Yəni öz üzərində çalışıram, işləyirəm. Düzdür, doğrudan elədir, həqiqətəndir. Bax, bizim rəqqasələrimiz var. Çox dinamik həyat yaşayırlar axı onlar. Burada salamlayıram Azərbaycanın qarifey sənətkarları Rozi xanım Cəlilova. Onun bu günləri yaşını deməyəcəm, amma 80-dən çox yaşı var. Siz bu günləri gedin, onunla söhbət eləsəz, görəcəksiniz ki, bizdən sizdən çox da enerjisi. Yəni, maşallah olsun. Maşallah, maşallah. Təki, inşallah mən də eləyəm. Aysilin hədiyəsi gəlmədən öncə mən istəyirəm ki, bu rubrikamızı
hal-hazırda həyata keçirək. Aysel, sən dəvət eləyəcəm bura. Hamı bilir ki, maşallah, geyinmək, keçinmək çox sevirsən. Və yaxşısı olsun, keyfiyyətlisi olsun, bahalısı olsun, brend olsun, marka olsun. Amma bugün fərqli-fərqli üslubda geyimlər və çantalar. Fikrim burada olsun, Ayxan. İkinci dəfə deməyəcəm, izah eləməyəcəm. Sən dərsdə də belə olmuşsan. Belə olmuşam. Və istəyirəm ki, bax, baxasan. Özdə mamam ol, bax, mənim. Bir də gördün, heç bir uşağı döymürdü, gəlirdi, məni vururdu. Yaxşı eləyirdi. Yaxşı eləyirdi. Döyülməli olmuşsan ki, döyüm. Nə eləyibsə, düz eləyib. Deməli, bax, burada fərqli-fərqli tərzdə geyimlər, çantalar var. Onların qiymətini təxmin edəcəksən. Çanta bir dənə qədər. Görək sənin, yox, bir, iki çantamız var. Burada da var çantamız, bax, burada. Qız sadəcə olaraq belə biraz arxa tərəfdən atıb çantasını. Və bax, bu dondan və çantadan başlayaraq gedirik. Bax, görüm. Qiymətin deyim. Hə də təxmin elə nə qədər qiyməti olar. Lukun qiyməti, həm də sən qeym mağazan var. Mən Lukun qiymətini deyim. Hə də çanta nə qədər olar. Qeym nə qədər olar, ümumi bir qiymət çıxaracaqsan, çünki sən qeym mağazası işlədirsən, öz biznesin var, mütləq ki, bilməlisən. Paltarın ardası olar 50 manat qiyməti, 50-60 manat. Mən niyə baxırsan ki? Təqribi deyirəm, özür istəyirəm, xan. Deyən, sumka da, sumkanın da eyni qiyməti olar. Çanta nə qədər olar? Elə eyni, çantanın da qiyməti 60 manat, 80 manat arası olar məncə. Çantanın qiymətini doğru təxmin etdin, 80 manat qiyməti var, amma qeymin qiyməti 120 manatdır. Çox bahadır. Almazdın, hə? Yox, yox, almazdım. 120 manat qeymin qiymətidir, biləsən, yəni bunun satış qiyməti. Sən də aldığın qiymətdən sonra mağazada qoyduğun qiymət fərq eləmir ki? Ayrəm, yəni o zövq məsələsi var da, yəni... Üslub tərs fərqli ola bilər, amma parçaya bax, yəni ən azından o material keyfiyyət. Parçanı deyirsənsə, altta partqlatkası var. Onda baxalı olur, biləsən, altından partqlatkası var. İki qat xərcdir, amma haradasa yenə də dərinliyə getsəniz, bunun maya dəyəri haradasa onlar 30 manat. Bilirəm, sən bilirsən çünki artıq maya dəyərlərini. Maya dəyərləri ilə baxma, satış qiymətləri ilə bax. 60 manatda dedim, deyilmə? Yaxşı, 120 manatda. 120 manatda çox baha verirsiniz. Üstünə artıq qoyum. Çox, çox, 3 qat. Keç növbəti qiymə. Bu qiymin qiyməti nə qədərdir səncə? Bu qiymin qiyməti məncə, buna haradasa 120 manatı vermək olar. 120-130-150 arası. Yəni. İşləmələr olduğuna görə, nəyə görə dedim vermək olar? Həm parça söhbəti var, həm düymələrin nəzərdə tutsaq, kəmərin nəzərdə tutsaq, bunların hamısı ayrılıqda həm işçilikdir, əmək haqqıdır. Eyni zamanda istifadə olunan aksesuarlar da, onların da özünün ayrıca qiymətləri olduğu üçün. Bəli, düymələr belə ayrı hesablanır. Yəni, hər birin ayrı ayrılıqda hesablanılsa, haradasa o qiymət nəzərə ala bilərik. 180 manatdır, sən 120 manat dedin. 120-150 arası dedin. Ha, 120-150 arası dedin, yaxınlaşdın, bu gözəlidir. Və növbəti köynək və şalvarda. Amma bunlar da samaya dəyəri məncə bir 50-40 manat arasıdır. Ay, lapa şaq oldu ki onda. Bəli, bəli. Gəl, növbəti köynək, şalvar və çanta. Nədir? Çantanın qiyməti. Yəndən baxım içinə. Hə, bu orijinal Louboutin olduğuna görə, bacım, al çantavı qurbanım, tepkinən sən bunu qoymuşsan bura, mən bunun qiymətini deməyim efirdə. Hə, bu Visalənin çantasıdır. Nəsə, bunun qiymətini deməyim, al, apar bunu. Onu götür, cahit. Qiymətini heç olar ki, deyin, mən istəyirəm, deyəsin. Yox, deməyim, gərək yoxdur, gərək yoxdur, ehtiyac yoxdur. Gözə nəzərə gətirməyək, gözümüzü, sonra başımıza bəla olur. Deyirlər, vay, haradandı bu pul onlarda? Daha zülümlərimiz nəzərə alınmıra. Hə, açqını deyim, yoxsa nə? Hə, eynək, köynək və şalvar. Eynəyi də deyim.
eynəyin haradasa ola bilər 30 manat, 30-25 manat arası. Şalvarla saroçka, köynək. Mən bu iki dəstin ikisini elə 160-170 manat verərəm. Aha. Yəni satış qiyməti. Doğru təxmin etdin. İkisi bir yerdə 150 manata yaxın olmalıdır, hə? Yəni 10 manat belə fərqli biraz. 150 manat dəst olaraq qiymətidir. Çox doğru təxmin etdin. Əslində İndi bu nədir? Ad günü hədiyyədir buna. Sən bu işi bilirsən. Biz səni ikinci işinlə, biznesinlə sınağa çəkmək istədik. Aha. Maşallah, doğrudan da başı çıxır. Deyir ya, o gəzib öyrənib. Çünki özüm hər zaman üzərində olduğum üçün Hər bir şey detayına kimi özü maraqlandığım üçün, yəni, bilirəm. Sən ürəyim, o sumkadan bərk yapış. 100%. Qiymətini eşitmişəm. Geç, apar. Deməyəcəm qiymətini. Yaxşı, çox sucanım. Yox, yox. Deyirəm, apar da. Təzə kolleksiyadandı ya, özdə canım. Ver mənə. Təzə kolleksiyadandı, apar. Verirəm. Apar, gətirmə, otağıma bir var. Yox, mən elə buradan da çıxıb bir də gəlməyəcəm mən buralara. Sən bilsəydin, çoxdan verər, nasıl bu sumkan buna geçir? Aysel'in hədiyəsi gəlsin studiyamıza. Aha. Aa, nəhayət ki, mənim üşqam gəlsin. Aysel'in hədiyəsini qarşılayacaq. Mən bir söz deyim də, valla, kim göndərimsə təşəkkür edirəm. Çox sağ olsun. Mişqadır bu, Mişqa. Ayı deməyək, buna şirindir. Hə, bildin onu da deməli. Yox, yox, bilmədim. Bilmədin? Bilsəm yəni, durursa... Yox, bilsəm... Yox, axtardı hər yerini, tapa bilmədi. Burada gül A hərfi bilə qoyulubdu. Bəlkə ora balaca bir zərf, balaca bir məktub, nə isə bir şey göndərib də, güllərin arasına baxın. A, burada nəsə görmür. Amma orada yazılmışdı ki, yaxında məni tanıyacaqsan. Aha, sən belə mesaj gəlmişdi. Hə, olmuşdu. Nə yazmışdı sən canım? Niyə xəbərim yox? Yaxında hərə ki, yoxdur da. Bəlkə də bu doğdu, bilmirəm. Nə bilim. Ola bilər. Mən belə qalacam, yoxsa yox, mən bilim də işini də. Sən belə qal, biz reklamlara çıxaq. Reklam fasiləsindən sonra yenə bərabərik. Səndən çox öncə sanırdım ki, ömür budur Hər şeyim vardı, sevgilim yoxdu Sonunda qarşıma çıxdım Sıradan sevgi deyil ki Bu sevgidən də ötədir Yanımda hər gün sən olunca Hər saniyələr Boş kalmasın sol tarafım
Teşekkür edirik. Aysel'in doğum günü hediyeleri gelmeye devam edir. Ama programımızın bitmeyene az kalıp, kalanlarını akşam ad gününde olacağımız mekana getirersiniz inşallah. Ben mətbəxte mamanın yanındayım. Bu mətbəxte bizim hazırladığımız farklı bir yemeğimiz var. Ne dadı deyim buna, necə başa salayım ki siz o dadı hiss eləyəsiniz, biləsiniz. Her şeyin dadı, ləzzəti karışıb bir-birinə. Bayağıdan Ceyhun deyir ki, 10 ətri məni məndən alın. Hazırdır Ceyhun yiyecek. İnan ki, belə məzə kimi yeyir insan. Mən düşünürüm ki, bu bir boşqa bir adama hələ azlıq eləyər. Çünki yedikcə yemək istəyirsən, toyuqlu və ətli hazırladıq. İçərisində kartof püresi var, badımcan, biber, qovurması ilə qatdıq. Bir də ki, file. Buyurun. Anamız gənc illərində də belə vaxtı olub onun belə dadlı yeməklər bişirmək, yoxsa müəllimə olan adam necə çatdırmışsın? İndi 10 tane uşağından soruş da. Deməli, bax, 6 uşaq. Mən yatmam. Böyük ailə. Gecə yatmam. Nənəm, babam, bibim. Biz çox böyük bir ailə olmuşuq. Və maşallah, maşallah olsun da evimiz mən deyirdim ki, sanki vağzalda hamı gəlirdi bizdən. Moskvaya ticarətə gedən, oxumağa gedən, Bakıya həkimə gələn, universitetə girən, nə bilim, hamı, kimsə iştahlayacaq gəlirdi, kimsə toya gəlirdi, nə bilim, nəyə gəlirdi, hamı gəlib o dayanacağı bizdə eləməli idi. Yeməkləri həmişə anam pişirib. Və bizim bir cür yox, üç cür yeməyimiz olub həmişə. Onu, siz müəllimə işləyəm. Həm müəllimə işləmişəm. Sub sorba həmişə olub evdə, həmişə. Saat 1-də rəhmətlik qaynatam işdən gəlirdi. Hər gün onun jitki hazır olmalıydı. Gəlirdi. Sulu yemək mütləq olmalıydı. Hətta onun ilə yaraşı. Kimin o vaxt belə tort hazırlayan, şirniyyat hazırlayan məkanlar yox idi. Kim bacarırdı qadınlar, gəlinlər, onlar evdə eləyirdi, qohum. Çünki məsələn, filan kəsin qızı yaxşı bacarır, filan kəsin gəlini bacarır, gedək ona deyək. Mama bütün məhlənin xeyir işinin tortunu, şirinsini hazırlayırdı. Bütün məlim yoldan da yeməklər çox güzəldir. Çox sevirəm mən mətbəxi. Yəni də mamasına bax, qızını al deyirlər, yəni... Mamanın əlindən keçib sən hər şey. Elə bir ki, bişirdiyin yeməyəli. Amma bilirəm ki, sən də... Paylaşıram gündəlik, artıq tamaşa açılarım gəldi, səbir eləmədi. Qız səni mahnı ilə təqdim eləyərdim. Qız deyəmmi ki, Fatiyamızdan rəqs olmaz mı bugün? Təbii ki, olacaq. Amma mən istəyirəm, gəlin, Aysel'in tortunu bərabər kəsək. Tortu da fərqlidir, maraqlıdır qızımızın. Gəlin, çox gözəl bir tort hazırlanıb Aysel üçün. Biz bir doğum günü. Təşəkkür edin. Buzda var. Gəlin, növbəti tortumuzu da göstərək. Vav, nə güzəldir. Mən ad günümü çox sevdim. Hər gün olsun, ad günüm. Ağ eləmə, bir dəfə olur o il. Yandır Fatiha və Aysel gəl. Arzunu tut. Eskimin çırağını söndürmə. Biləsən. Thank you.
Ay geline bak. Sen arzunu rübüsene. Elini koyup beline. Geline bir sür. Abi siz burada belirsiz ele bile çolmayacak doyma. Yo ne ama biz hazırlayırız seni adapte ediyoruz. Hani kilini getirdiler bak, ya. Geline bak. Geline. Sana yaptı. Elini koyup. Ha kışta direm de. Alalım aha gelmişik. Al almağa gelmişik. Akışta. Şal almağa gelmişik. Akışta. Aysel'in ad günüsüne. Akışta. Bile mübarek eləməyə gelmişik. Akışta. Al almağ belə olmur. Akışta. Şal almağ belə olmur. Akışta. Ad günə gelmişsiz siz. Akışta. Bilə təbrik eləmək olmur. Ad günün şad günün mübarekti mübarek. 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 Sen dünyaya gelen gündü gelen gündü. Hazar tepede doydu yündü doydu yündü. Sen dünyaya gelen gündü gelen gündü. Evimizde toydu yündü toydu. Təbriklər və proqramımız tamamlanır. Mən istəyirəm ki, bütün bugün hazırlığa görə, hər şeyə görə öncəliklə komandama və bütün əziyyətimizi çəkən Xəzər heyətinə, hər kəs uşaqlar, təşəkkürümü bildirirəm musiqiçilərimizə. Qorxuluğun da çıxdı, bitdi daha. Çox sağ olun. Musiqiçilərimizə təşəkkür edirəm. Var olun minnətdaram. İncə Səhər kollektivi adından da. İncə Səhər kollektivi adından bu çiçəklərdə. Bravo İncə kollektivi. Ahey, ahey. Ahey, bax. Çox təşəkkür edirəm. Hər birinizə ayrı-ayrılıqda. Yəni, mən bu xoş günümdə mənim yanımda oldunuz. Mənim üçün çox dəyərlidir sizin bu təbrikiniz. Hə, yox, elə belə, olur da. Təzdən başlayırım. Hə, başdan. Amma ürək sözlərim olduğu üçün, yalan olmadığı üçün təzdən başlaya bilərəm. Bir daha, bütün Xəzər kollektivinə, rəhbərliyə, hər birinə ayrı-ayrı təşəkkür edirəm. Sənin bax bu verişinə zəhməti geçən bütün bax kollektivinə ayrıcalıqda təşəkkür edirəm. Çox sağ ol ürəyim, səni də təşəkkür edirəm. Burada mənim yanıma gələn dostlarım, mənim xoş günümdə, mənim bu xoş günümü bölüşən dostlarım, bizi izləyən tamaşaçılarımız, bu xoş günümü izləyən tamaşaçılarımız, hər birinizə təşəkkür edirəm, çox sağ olun. İnşallah o gün olsun ki, hər zaman hər birimizin evimizdə xoş günlər olsun. Mən də canla başına gəlim, sizin xoş gününüzdə iştirak edeyim. Buradakı hər kəsə aiddir, təşəkkür edirəm. Gün olsun, toyuva gələk. Amin, inşallah. Fatimə xanımın gözəl bir rəqs nömrəsi ilə proqramımızı tamamlayırıq. Amma sonra yeməyimizi yeyirik, tortumuzla da çayımızı içirik, gedirik axşama hazırlaşmağa. Bəli, bəli, axşama hazırlaşırıq və... Yerimi yaxşı eləyirsən. Yaxşı, böyüklər oturan yerdir. Baş üstə. Getdim mən anamın yanına. Fatimə, buyur əzim, səhnə sənindir. Təşəkkürlər. Təşəkkürlər.